Deməli, ilk qəbul zamanı biz pasientlə nə cür aparmalıyıq konsultasiyanı? Bu birinci vacib məsələlərdən biridir. Biz ilk növbədən başlayırıq. Birinci suallar, hansı suallardır? Müraciətinin səbəbini dəqiqləşdirmək. Yəni, şikayətiniz nədir? Nədir sizi müraciət etməyə məcbur edən? Yaxud başqa cür bir soruşuruq ki, müraciətinizin səbəbi öyrənə bilərəmmi? İlk növbədə istəyərdim öyrənim nə ilə bağlı müraciət etmişsiniz. İstənilən formada bu sualı verə bilərsiniz, amma bu ilkin sualdır ki, siz ondan irəli gedərək sonra növbəti suallar verməlisiniz. Qarşımızdakı insanı əgər biz hansısa bir çərçivə salmaq istəyiriksə, hansısa bizim öz stereotipimiz varsa, fikirləşir ki, ha, bundandır, istər-istəməz insan müqavimət göstərəcək və bizim kommunikasiyamız, diyalogumuz düzgün alınmayacaq. Ona görə insan şikayətlərini deyəndən sonra biz başa düşürük ki, hansı mövzu ilə bağlı şikayət edir. Şikayətlərini qulaq asdıq. Misal üçün, insan şikayətlənə bilər nədən? Öz əhval-ruhiyyəsindən, öz fikirlərindən, özünün həyatından, başqa insanlardan və müxtəlif digər hallardan. Əgər insan özündən bağlı şikayətlənirsə, öz fikirlərindən, hisslərindən, bu deməkdir ki, o insanın dəyişiklik etmək üçün həvəsi var, marağı var. Buna deyirik, müalicəyə motivasiyası var. Əgər insan başqaları ilə, misal üçün, həyatla bağlı, valideynlərlə bağlı, dostlarla bağlı şikayətlər edirsə, bu şikayətlər o özündə nəyisə dəyişmək istəmir. Düzdürmü? O hələ bilmir ki, onun nəyisə dəyişilmək lazımdır, onun özü dəyişilməlidir. O sadəcə deyir ki, bax, misal üçün, belə ifadələr mən tez dəyişdirəm. İnsanlar məni əsəbləşdirirlər, insanlar məni stresə salıblar. Bax, o stresdən mən bu vəziyyətə düşmüşəm. Və belə ictimai yerdə biz də deyə bilərik ki, ay yazıq, nə əziyyət çəkir bu insan. Faktiki ola bilər ki, doğrudan da insan ağır stres yaşasın. Misal üçün, post-traumatik stres sindromunu keçən dəfə soruşurdu kimsə. Mən təəccübləndim ki, yəni sualda biraz qarışıqlıq var idi. Mən təəccübləndim ki, bu nə sualdır? Yəni, məni çaşdırırsınız deyəsən. Amma faktiki sonra başa düşdüm ki, nəyə nəzərdə tuturdu? Post-traumatik stres yox, travmatik nəzəriyyəni nəzərdə tutur. Yəni ki, insan ha, nə vaxtsa keçmişdə bir psixoloji travma yaşayıbdırsa, o psixoloji travmadan sonra yaranan hadisə və yaxud şəxsiyyətinə məxsus xüsusiyyətlər. Bax, bu idi sual. Amma post-traumatik stres sindromu deyəndə biz konkret bir diaqnozu nəzərdə tuturuq. Bunu bilərsiniz, bu fərqli bir məqamdır. Fərq nədən ibarətdir? Onu da sonra deyəcəm. Deməli, biz şikayətlərini alanda ətrafdan şikayətlənirsə, insanın müalicəyə motivasiyası yoxdur. Soruşanda ki, şikayətlərinizi eşitdik. Mən başa düşdüm siz nədən narazısınız. Bəs niyə görə siz bu şikayətlərinizlə çox məntiqi suallardır bunlar. Bunları öyrənmək lazımdır. Niyə görə qərar verdiniz ki, psixoloqa ya da psixoterapevtə müraciət edəsiniz? İndi mən çox vaxt soruşuram, psixoloqa müraciət etməyin səbəbi nədir? Halbuki mənim ixtisasım psixoterapevtdir, amma fərq etməz. Bu, yəni, sadəcə sözdür. Sadəcə heç deməyə bilərsiniz. Niyə görə bu problemlə bağlı məhz mənə müraciət etdiniz? Yəni, hamı belə soruşur. Niyə düşündünüz ki, mən kömək eləyə bilərəm bu problemlə bağlı? İnsan əgər əlaqəsini görmürsə, o deməkdir ki, sizə müraciət etmək qərarını belə özü məntiqli verməyibdir. Amma öz problemlərinin, onun problemi olduğu və eyni zamanda o problemlərin psixoloji səbəblə əlaqəli olduğunu hər hansı bir təsəvvür varsa, onda deyir ki, misal üçün, mən əlaqəsini görürəm də, mən stres yaşadım. Misal üçün, başqaları məni təhqir elədilər, incitdilər. Mən stres yaşadım, ona görə əhval-ruhiyyəm korlanıbdır. Özünü günahkar saymır. Müalicəyə motivasiyası yoxdur. Özündə nəsə dəyişmək istəmir. Mən biraz sadə dildə deyirəm ki, bu terminlər aydın olsun. Müalicəyə motivasiya, yəni özündə nəyisə dəyişmək istəyir. Amma ətrafındakılara dəyişmək istəyirsə, onda psixoloqa müraciət etməyin səbəbi biz dəqiqləşdirməliyik ki, bizdən nə gözləyirsən? Üçüncü, ona görə sualınız ki, psixoloji səbəb nədir? Misal üçün, deyir ki, mən fikir verirəm ki, mənim fikirlərim var, o fikirlər məni narahat edir. Fikirlər narahat edirsə, bu psixoloji səbəbdir. Başa düşdüm, niyə müraciət etmişsiniz? Və başa düşdüm, şikayətləriniz nədir? Danışığından, şikayətlərindən
Biz artıq ehtimal eləyə bilərik ki, bunun hal-hazırdakı durumu və biz görür insanı, dinləyirik onun davranışından, onun ifadə etdiyi şikayətlərindən, yəni onu narahat edən məsələlərdən və eyni zamanda niyə görə psixoloqa müraciət etməyini, qərarını verdiyini izah edəndə biz başa düşürük ki, bu psixoloji problemdir doğrudan da, yoxsa yox. Yəni artıq diaqnoz ehtimal eləyə bilərik ki, diaqnoz nə deməkdir? Kliniki durumu, hal-hazırda onun vəziyyəti nə yerdədir? Hansı vəziyyətdədir? Belə deyək. Ondan sonra biz nəyi dəqiqləşdirməliyik? Deməli, hələlik birinci növbədə bunu maraqlandırmalıyıq ki, biz maraqlanmalıyıq ki, müalicəyə motivasiyası varsa, artıq onunla təmas uzun müddətli qura bilərik. Yox, insanın müalicəyə motivasiyası yoxdursa, yəni problemi özündə yox, ətrafdakılarda görür, onunla uzun müddətli münasibət qurmaq çətindir. Yəni nəticədə onun problemini həll etmək də çətindir. Elə insanlar çox vaxtı, hətta müalicə üçün müraciət edəndə gözləyirlər ki, ətrafdakı insanlar dəyişilsin. Misal üçün, deyir ki, xanım, mənə kömək eləyin, mənə məsləhət verim, nə cür özümü aparım ki, yoldaşım dəyişilsin. Və məntiqli sualdır. Baxa, bu situasiyada o xanım hal-hazırda qurban hesab olmuş. Yəni, zərər çəkən tərəf, qurban olan tərəf odur. Amma situasiya nə cür dəyişmək olar? O situasiyanın dəyişməklə bağlı birbaşa ağ saqqallıq eləsək, ağ birçəlik eləsək, get belirlə, get elirlə, bu olur, misal üçün, mentorluq, coachluq, amma sırf psixoloji problemi həll etmir. Yəni, yol göstərmək yaxşıdır, amma problem həll etmir. Ona görə ki, o insan onu eləyə bilsəydi, çoxdan eləyərdi. Yəni, o problemi yəqin ki, özü cəhd eləyib ki, hansısa bir strategiya seçməklə münasibəti dəyişdirsin. Bunu alınmır. Ona görə ki, bu tərzdə münasibətləri idarə etmir. Digər hallarda, hansı hallarda ki, insanlar öz düşüncələrlə, öz hisslərləndir. Bax, mən ona görə çox sevirəm insanların özgüvən problemlərindən işləməyə. Niyə? Ona görə ki, insan bilir ki, öz daxilindəki hisslərdir və o daxilindəki hisslər onun əhval ruhiyyəsindən təsir edir və onun özünə qarşı münasibətindən irəli gəlir. Və ona görə də özü özünə qarşı münasibəti dəyişmək 100%-lıqdır, yəni insan əlindədir, insan ixtiyarındadır və tez də dəyişilir və tez də nəticə verir və bir dəfəli də həll oluna bilər. Ona görə mən özgüvənlə işləməyi sevirəm ki, bax, birincisi, insan müalicəyə motivasiyası var, yəni bilir ki, problem ondadır, kənarda deyil. İkinci məsələ özgüvənlə bağlı problemdir. İnsan bilir ki, bu psixoloji problemdir. Öz təfəkkürünü dəyişərək, özünə qarşı münasibətini dəyişərək, əhval ruhiyyəsi dəyişiləcək. Sadəcə bilmir ki, nədən başlasın, nə ilə bitirsin. Ona görə biz deyirik ki, psixoterapiyaya, yaxud müalicədən sonra psixoloji müalicəyə, sadə deyim, motivasiyası var. Bir var ümumi müalicəyə motivasiyası var. Bir də var psixoloji yolla müalicəyə. Əgər insanın psixoloji yolla motivasiya ehtiyacı yoxdursa, o insan böyük ehtimalla qısa müddət ərzində müraciət edəcək, sonra daha asan, daha qısa müddətli təsir eləyən hər hansı bir hissiyyətin dəyişilməsi üçün yol axtaracaq. Bu da nədir? Birincisi, falçılıq. Gedəcəklər falçıların yanına, onlar əllərinə belə-belə eləyəcəklər. Deyəcəklər ki, rahatlıq hiss edirsən, o deyəcək, hə. Buna sugestiv deyirlər də, insanı inandırır ki, sən bədəndə rahatlıq yarandı. Halbuki nə problem var idi, insan özü də bilmir. Somatik xəstəliklərdə bu uzun müddət ipoxondriklərdə, misal üçün, insan bədəndə ağırlıq hiss eləyir, nevrasteniya, depressiya, somatik ağrılar, psixosomatik digər problemlərin əksəriyyətində onlar əgər gedirlərsə, misal üçün, adi bir falçının ya da masajistin yanına, eyni nəticə olur. Bir balaca əhval ruhiyyəsi dəyişilir, özünü yüngülvari bir qədər rahatlaşmış hiss edir və ona görə həmənki insanın bu problemi həll etməkdə səlahiyyətli olduğunu düşünür və davam edir onun yanına getməyə. Bir dəfə, iki dəfə, beş dəfə və hər dəfə bu qismən bədənində inandığına görə yüngüllük subyektiv hiss edəcək, amma nəticə olaraq problemi həll olunmayacaq. Ona görə bizim növbəti aylarda məşqlərimizdən bir ay buna vaxt da sərf eləyəcəyik. O da nə olacaq? Psixoterapevtik xərtənin çəkilməsi, yəni problemin strukturu nədən ibarətdir və nə cür həll edirik? Addım-addım keçdik, keçmədik bu mərhələni. Həll olundu, olunmadı. Və ondan sonra nəticələrin qeydiyyatı. Nəticələrin hansı nəticələri və nə cür qeyd edirik, nə cür təsdiq edirik o problemin olub-olmamağını. Faktiki diagnostika kimi də, misal üçün, həkimin yanına gedirsiniz, deyir ki, şəkərin yüksəkdir. Adi klinika həkimin. Hardan bilir şəkərin yüksəkdir? Baxmaqla, yox, yəqin ki, o şəkərin analizini aparır.
Və qanda şəkərin yüksək olduğunu təsdiq edəndən sonra o şəkərin müalicəsinə başlayır. Başqa nə xəstəliyiniz var? Bəlkə də heç onun müalicəsinə məşğul olmur. Ola bilər var, başqa problemləriniz bəlkə var. Şəkər normada olandan sonra hardan bilir ki, normaya düşübdür? Təkrar analiz verir, yoxlayır, görür, şəkər düşdü, düşmədi. Bizim de bu şikayetlerle müraciət edəndə yalnız insanın şikayetlerin qismən azaldılması, bu yalnız subyektiv hissiyatlar ola bilər. İnsanın obyektiv ölçülərindən biri həyat keyfiyyəti dəyişilməsi. Həyat keyfiyyəti bu nə deməkdir? Yəni insanın davranış tərzi, həyatının idarə etdiyini, öz həyatında məsuliyyəti öz üzərinə götürməyi və öz həyatının sahibi olduğunu dərk etməyi. Həyatındakı dəyişikliklər onun iradəsinə icra olunduğunu hiss etməyi və dərk etməyi. Əgər o durum gəlib yaranıbsa, artıq insan hər hansı bir situasiyanın, yaxud hansısa bir dırnaq arası deyim, pis insanın, ola bilər ki, yaxşı insan da ola bilər, pis insan da biz bilmirik, amma hamı pis insan deyir, ona görə mən dırnaq arası deyirəm. Hansısa bir pis insanın qurbanı hesab etmir özünü və ondan asılı vəziyyətdə qalmır uzun müddət. Və bu əsas terminlərdir. Birinci deməli yadınızda qalsın, müalicəyə motivasiya. Müalicəyə motivasiya bütün pasientlərdə var, bütün. İstəyir ürək xəstəsi, istəyir şəkər xəstəsi, istəyir psixoloji xəstə. Amma yeganə pasientlər hansılardır? Hansılar ki, öz xoşu ilə gəlməyibdir, qohumları ona gətirir. Misal üçün, valideyn uşağı gətirir ki, mənim uşağımla məşğul olun. Uşağın müalicəyə motivasiyası yoxdur. Uşağın heç psixoloji müalicəyə də motivasiyası yoxdur. Yəni, psixoterapiya motivasiyası yoxdur. Soruşsan ki, danışaq, deyir, istəmirəm. Niyə? Məndə problem yoxdur ki, problem kimdədir? Deyir, anamdadır. Nədir problem anamda? Deyir, anam çox əsəbidir. Deyirsiniz ki, ananız əsəbidir, bəs sən niyə göyə gətiribdir? Deyir, demirəm, anam əsəbidir. Hər nə oldu, mənim üstümə qışqırır. İndi özü əsəbləşibdir, məni xəstə sayır. Mənə deyir ki, get həkim səni öyrətsin, özünü sakit apar. Soruşsan ki, sən neynəmirsən ki, elə deyir. Deyir, mən heç nə eləməmişəm, eşitmirsin məni. Anam əsəbidir, mən yox. Deyirsə, axı, anan öz məntiqinə nə deyir? Niyə elə düşünür ki? Ananız niyə düşünür ki? Baxın, o uşağın dilindən də bu sualları yadda saxlayın. Niyə ananız düşünür ki, problem sizdədir? Nə cür əsaslandırır? Deyir, onu anamdan soruşarsınız. Söz tema bağlandı. Mövzu artıq müzakirə olunmur. Yəni, son nöqtəni uşaq qoydu. Müalicəyə motivasiyası yoxdur. Psixoloji terapiyada motivasiyası yoxdursa, deməli, biz avtomatik onunla diyaloğu saxlaya bilməyəcəyik. Onda bizim şansımız nəyə qalır? Şansımız qalır ki, həmin ki uşaqla biz terapevtik alyans yaradaq. Əgər uşaqdırsa, misal üçün mən uşaqla işləmirəm çox vaxtı, öyrənlə işləyirəm, 14 yaşından yuxarı olan insanlarla. Həmin ki yetkin insandır. Xanım yoldaşına təzyiq gelir, yoldaşı psixologun yanına gəlir. Deyir, hə nə oldu doktor, gəlmişəm. Mübahisə edirlər. Gəliblər mübahisəni həll etmək üçün. Siz yəqin ki, belə hallarla çox üzləşəcəksiniz, amma yadınızda saxlayacaqsınız sadə şeyləri, sadə anlayışları. Birinci növbədə müalicəyə motivasiya. Adi xəstəxanaya müraciət edən pasientlərdə də var. Adi diş həkiminə gələn nə deyirsiniz? Dişimi müalicə elə, doktor. Əgər həkim desə ki, otur dişimin ağrısı barəsində danışaq, deyəcəksiniz ki, mənim dişim ağrıyır. Dişimi müalicə elə, danışmaq lazım deyil. O diş həkimi desə ki, sizin dişinizin ağrı psixoloji problemdir. Siz təcrübələnəcəksiniz, deyəcəksiniz ki, necə yəni təcrübələnib, necə yəni diş ağrısı əsəbdəndir? Lap olsun əsəbdən. Mən neyim ki, əsəb dərmanı ver, içim o dərmanı dişimin ağrısı keçsin. Olsun, siz bilərsiniz, siz həkimsiniz. Amma o desə ki, yox, mən dərman verməyəcəm sizə, oturub sizinlə söhbət eləyəcəm. Söhbət əsnasında sizin dişinizin ağrısı keçəcək. İstənilən pasient böyük ehtimalla özünü qəzəblə aparacaq. Deyəcək ki, nə danışırsınız sizə, mənim dişim ağrıqda dözə bilmirəm, siz də mənə deyirsiniz, gəl söhbət eləyək. Başınız xarab olubdur. Bizim durumumuz həmin ki, o diş həkiminə oxşayır, hansı ki deyir ki, dərman verməyəcəm, dişimi çıxartmayacağım, danışacağım səninlə və dişin ağrısı keçəcək. Ona görə hansı pasientlər ki, somatik xəstə kimi özünü aparırlar, yəni psixosomatik xəstələr, bədənindəki ağırlıqdan, hissiyyətdən, ağır hisslərdən şikayətlənirlər və onun həyatındakı hadisələrlə, özünün fikirləşmələrlə, öz düşüncələrlə əlaqəsini görmürsə, onların əksəriyyəti həmin ki diş həkiminə gələn pasient kimi özünü aparacaqlar. Deyəcəklər ki, mən danışmağın məntiqini görmürəm. Və onda soruşmaq lazımdır ki, bəs niyə görə siz onda məhz mənə müraciət etməyə qərar verdiniz? Bax, orada
insan tərəddüd içində qalır. Axı, hamı ona məsləhət görübdür, psixologa müraciət eləsin. Özü də məntiqlə düşünüb ki, psixoloji problemdir. Bir tərəfdən, baxı, burada ikili buğalteriya var, deyirlər də, ikili standart var. İnsan bir tərəfdən başa düşür ki, həyatındakı olan hadisələr məntiqlə başa düşür. Psixoloji təsir edibdir. Və bu, hansısa başqa bir, misal üçün, infeksiyon xəstəlik deyil ki, antibiotik içsin. Digər tərəfdən insan bədəndə ağırlıq hiss edir. Misal üçün, depresiyada ya da nevrostenyada. O deyir ki, elə panik atakın özündə də. Deyir ki, mən bədənimi pis hiss edirəm. Mən danışmaqla onu nə cür həll eləyə bilərsiniz ki? Siz deməlisiniz ki, mən həll etməyəcəm, siz həll edəcəksiniz, mən sizə köməkli göstərəcəm. Burada məsuliyyət çərçivəsini təyin edirik ki, bizim funksiyamız nədir? Əgər burada danışıq vaxtı, birinci konsultasiyada siz öz öhdəliyinizə aktiv funksiyanı götürsəniz, bax, burada həmişə belə ifadə var, tez-tez rast gələcəksiniz bu ifadələrə, müxtəlif mütəxəssislərdə, müxtəlif kitablarda psixoloqun aktiv və yaxud passiv pozisiyası, mövqeyi, o nə deməkdir? Siz aktiv mövqeydə olanda o pasiyent passiv olur, gözləyir ki, siz hər şey eləyəsiniz, elə bil əməliyyatxanaya gəlibdir. Gözünü yumdu, narkoz verdilər, ayıldı, problemi yoxdur. O özü orada iştirak eləmir. Amma faktiki insan qəlbində dəyişiklik olmağı üçün gərək o aktiv olsun. Deməli, biz deyirik ki, yox, mən sənə köməkli göstərəcəm. Təhlil edib səbəbini görməyə və o dəyişiklikləri həyata keçirməyə. Hansı dəyişiklik olacağını, olmayacağını biz birlikdə təyin edirik. Nə, hansı məntiqlə yaranıb, hansı şərtlərdə yaranıbdır, hansı səbəblərdən yaranıbdır. Ona görə icazənizlə birinci biraz araşdırmağa dəvət edirəm. İnsan deyir, buyurun, gəlin araşdıraq. Nə araşdıraq? Nədən başlayaq? Deməli, bir də qeyd edirəm. Pasiyent nə vaxt ki, öz düşüncəsi ilə, öz fikirləri ilə, özünün əhval-ruhiyyəsinin, problemlərinin ya əhval-ruhiyyəsi, ya da ki, başqa insanlarla kommunikasiyası, münasibətlərin, birbaşa əlaqəsini görürsə, məntiqi əlaqəsini, zəncirvari əlaqəsini, onda aydın bir təfəkkür yaranır ki, dərman içməklə bu dəyişiləsi deyil. Onda aydın bir təfəkkür yaranır ki, orada haradasa ona cadu eləsələr ya da hansısa bir tilsim eləsələr, o tilsim bu münasibətləri dəyişməyəcək. Ona görə ki, sabah həmənki insanın üzrə gələndə sözləri, ifadələri özü işlətməlidir. Nə ifadə işlətsin, hansı mövqeydən çıxış eləsin, bunu indi özü qərar verməlidir. Yəni, passiv rolda olmasın, o aktiv rolda olsun, aktiv mövqeyə keçsin. Onu dərk eləyəndə biz deyirik ki, pasiyent ideal pasiyentdir. Ona görə ki, onun artıq həm müalicəyə motivi var, həm psixoterapiyaya, yəni ki, məntiqi analiz etməyə motivasiyası var. Ona görə birinci mərhələdə bu çox vacibdir. Sözsüz ki, psixoterapiya motivasiyası yaranmağı üçün biz başlayırıq şikayətlərindən sonra onun müraciətin səbəbini və niyə görə bizə müraciət etdiyini soruşandan sonra, dərk eləyəndən sonra keçirik. Birincisi, iki tərəfli başlayırıq. Bir tərəfdən çalışırıq onunla xoş münasibət yaradaq, onu rusca desək, relax edək. Yəni, biraz rahatladaq. İnsan bizim yanımızda özünü qapalı hiss etməsin, kompleks hiss etməsin. İnsan dərk eləsin ki, biz onun dostuyuq, onun tərəfindəyik və onun üçün vacib olan mövzulara biz hörmətlə yanaşacaq. Çox çətin məqamdır. İnsanı inandırmaq bu məqamda əsasən də zərər çəkmiş, hansısa bir situasiyada özünü zərər çəkmiş tərəf kimi hiss eləyəndə, başqa insanların münasibətindən sonra zərər çəkmiş insan hiss eləyənə, çox çətindir bu etibarı yaratmaq. İnsan artıq biraz gərgindir. Amma yenə də mümkündür. Depresiyadakı olan insana. Deməli, biz nə cür eləyə bilərik ki, o insan birinci növbədə bizə daha çox etibar eləsin və bizim yanımızda özünü daha rahat hiss eləsin. Nəinki, misal üçün, atasının, anasının, ən yaxın rəfiqəsinin yanında. İnsanlar hamı ilə münasibətdə hansısa bir sərhədlər saxlayırlar. O sərhədləri saxladığına görə də bəzi mövzularda müzakirələr aparmırlar o insanlarla. Biz ona göstərməliyik ki, bu sərhədlər yoxdur. Amma bunu elə eləməliyik ki, yəni bunu ciddi belə diqqət cəlb etməməliyik. Yəni, biganəlik bir qədər olmalıdır ki, yəni bu əhəmiyyətli bir şeydir, bu sərhəd saxlama mənası yoxdur. Bu, heç bir sərhəd yoxdur. Bu, adi bir şeydir. Misal üçün, insan deyirsə, hansısa bir yoldaşının cinsi münasibət barəsindən, siz buna neytral fikir bildirməlisiniz. Münasibət, yəni münasibət bildirməməlisiniz. Ona görə deyirlər, niyə kritik növə slovşovani? Yəni, tənqidsiz dinləmək.
İnsan desə ki, mən belə pis-pis fikirlərim, pis-pis əməllərim olubdu. Siz necə düşünürsünüz? Bu pisdir, yoxsa yaxşıdır? Deməlisiniz ki, mən ümumiyyətlə bu mövzuyla bağlı heç nə deyə bilməyəcəm. Pis nədir, yaxşı nədir? Hər insan özü üçün qərar verir. Bugün siz düşünürsünüz ki, sizin üçün nəsə pisdir, sabah münasibətiniz dəyişir. Yox, sizin üçün şəxsən bu pisdir, yoxsa yaxşıdır? O deyilər ki, mənim şəxsən bununla bağlı münasibətimi bildirmək istəməzdim. Desin, niyə görə? Mənim şəxsi münasibətim, mənim şəxsi fikirlərim, istərim önəmli deyilindi. Önəmli olan sizin hislərinizdir. Mən burada sizin hislərinizi təhlil etməyə və sizə kömək eləmək üçün görüşmüşəm sizlə. Mənim hislərimi analiz eləmək o qədər də ehtiyac yoxdur. Vallahi siz vaxtınızı itirəcəksiniz. Fikriniz qarışacaq, başqa mövzuya gedəcək. Gəlin, mən ondan sonra deyim sizə, sizin üçün bu yaxşıdırmı, pisdirmi? Əsas odur. İnsan orada tərəddüd edirsə, birbaşa bu mövzunun sırası sizin üçün yaxşıdır, pisdir deyəndə, böyük ehtimalla yalan danışacaq. Başlayacaq örtbasdır eləməyə. Tənqiddən qorxduğuna görə, ona görə ki, cəmiyyətdə insanların bu öz şəxsi hislərini tənqid etməklə idarə edirlər. Yaxşıdır, pisdir anlayışına 7-8 yaşında bu təfəkkür formalaşır insanlarda. Ona görə biz çalışmalıyıq ki, əksinə edək, tənqid etmədən, niyə kritik nəvəsləşməyək, tənqidsiz dinləmə. Bu birinci növbədə. Və öz mövqeyimizi qətiyyən, yəni, hansısa bir hadisə ilə bağlı. Misal üçün, xanım soruşur ki, Kənan müəllim, mənim anam mənə qarşı belə dedi. Sizcə ana, doğma ana öz övladına bir zərrə qədər sevgisi olsa belə, bu sözü deyə bilər, yoxsa yox? Hansı ana bu sözü deyə bilər? Bu normaldır sizcə, yoxsa yox? Konkret sualdır. Mən deyirəm, mən başa düşürəm sizin qəzəbinizi. Deyir, yox, mənə sualıma cavab vermədiniz. Mən gülümsüyürəm, deyirəm ki, siz mənim münasibətimi öyrənmək istəyirsiniz. Deyir, bəli. Deyirəm, mən hər hansı bir münasibət bildirsəm də, desəm ki, normaldır, sizin qəzəbinizə sahib olacağım. Desəm ki, yox, normal deyil, siz artıq o situasiyayla bağlı heç nə təhlil etmək istəməyəcəksiniz. Mövzu bağlandı. Siz mövzunu bağlamaq istəyirsiniz, yoxsa aydınlaşdırmaq? Yox, siz mənə cavab vermədiniz. Görürsünüz, siz də sualdan qaçırsınız. Bəli, ona görə ki, bax, obyektiv deyirəm, ona görə ki, mən istəmirəm ki, siz bu situasiyada mənim fikrimlə uyğunlaşdırasınız. Önəmli olan mənim fikirlərim yox, mənim hisslərim yox, sizin hisslərinizdir. Əgər siz düşünürsə ki, belə münasibət, bu fikirlər ana tərəfindən öz doğma qızına deyilməməlidirsə və bu sizi qəzəbləndirirsə, bu fakt, mən bunu qeyd edirəm. Artıq başqa insanların nə fikirləşdiyi bu mövzuna bağlı niyə görə sizin üçün önəmlidir? Misal üçün, mənim fikrim niyə görə önəmlidir? Bir istəyirəm, bilim, mənim reaksiyam adekvatdır, yoxsa yox. Əgər siz bugün öz fikirlərinizi adekvat olub olmadığını analiz etmək istəyirsinizsə, gəlin, baxaq görək, nə cür oldu ki, tarixçəsini analiz edək, nə cür oldu ki, ananız belə bir söz dedi. Ondan öncə nələr baş vermişdi? Yəni, səbəb və nəticə araşdırmasını apararıq. Pasientlərə dərhal onların davranışına bağlı irad tutmamalıyıq. Misal üçün, deyir ki, mən anama belə dedim, o da mənə dedi ki, bəsdir, bezdirdim mənə. Onun səhvini göstərdim. Onun səhvini səhv edir də, düz demirəm, səhv edir. O səhvini düzəltməlidir. Biz siz burada başlasanız, nəsə izah etməyə ki, yox, o anadır, siz övladsınız, anaya belə söz demək olmaz və s. Siz artıq, baxın, olmaz, mövqey, sərhədlər qurmuş olursunuz. Və o sərhədlərin içində anası ilə olursunuz bir tayfadan, bir komandadan. Artıq sizi o komandanın üzvü kimi baxır və artıq siz onun dostu deyilsiniz. Sizin aranızdakı bu incə bağlar, bu incə etibar münasibəti itir. Yəni, terapevtik alyans itir. Terapevtik alyans geniş mənanı nə deməkdir? Psixologla pasientin arasında elə bir münasibətdir ki, o münasibətlər çərçivəsində hər ikisi heç bir tənqiddən, heç bir təhlükədən, çəkinmədən rahatlıqla tam sərbəst öz fikirləri olduğu kimi onları ifadə edə bilsin. Bu mövzularda rahat müzakirə apara bilsinlər. Yəni, siz elə münasibət yaratmalısınız ki, insanın qəlbində nə fikir yaranırsa, elə də desin.
Və bu bəzi mövzularda mən görürdüm ki, bizim təzə tədrisə qoşulan tələbələrimiz çəkinirdilər bu mövzularda. Misal üçün, indi bizim hər birimizin əxlaqi tərbiyəmiz var, öz ailəmiz var. Kimin daha sərt, kimdə daha biraz belə deyək yumşaq. Amma faktiki hamımızın bir əxlaqi normaları var, standartlarımız var. Və bu mövzularda danışanda bizə bəzən əxlaqsızlıq kimi göstərilə bilər onların fikirləri. Ona görə ki, bizim öz mənəvi tərbiyəmiz fərqlidir. Ona görə biz neyə bilərik? İdeal olsun deyən, biz öz əxlaqı, dünya görüşümüzü və təfəkkürümüzü saxlamalıyıq. Yəni, mənəvi dəyərlərimizi saxlamalıyıq kənarda. Deməliyik ki, belə, biz bu insana əxlaqı iradlar tutsaq, biz o insana heç nə kömək edə bilməyəcəyik. Problemini həll edə bilməyəcəyik. Amma biz onu tənqidi əvəzinə, onu dinləsək və irad tutmasaq, onun fikirləri nə qədər bizə əxlaqsız görünsə belə, və səhv görünsə belə, onları tənqid əvəzinə dinləyərək qəbul ediriksə, təsdiqləmir ya, düzdür, yaxşıdır, qətiyyən. Bu yanlış düşüncələrdir. Hətta mənə pasientlər çox vaxt soruşurlar ki, siz demək istəyirsiniz ki, mən belə eləməliyəm? Derim qətiyyən yox. Mən demək istəyirəm ki, nə edəcəyinizi yalnız siz qərar verə bilərsiniz. Və heç kəs sizə örnək ola bilməz. Hamı sizə məsləhət verə bilər. Yəni, məsləhət deyə bilər ki, belə elə, yaxud elə elə. Mən o məsləhət verənlərdən biri olmamalıyam. Mən sizə öz seçiminizi etməyə, kömək eləmək üçün buradayam. Mənim funksiyam budur. Mən sizin güzgünüzəm. Mənim biliklərim onun üçün istifadə olunmalıdır. Əgər mən biliklərimi qoyub, işimi qoyub, sizə sadəcə ağıl verməyə başlasam, bizim aramızdakı münasibət tamamilə başqa istiqamətə gedəcək. Siz mənə etibarlamazsınız, mən de size kömək edə bilməyəcəm. Gəlin probleminizi çözmək üçün bir yerdə araşdıraq. Problem nədən yarandığını araşdıraq. Nə düşünürsünüz? İnsan başlayır, bax, bu cür mənəvi dəyərlərdən keçir artıq təhlilə. Və təhlilə başlayanda da bəzən zarafat eləmək olar. Bax, bu terapevtik alyansda raport deyirəm. Keçən dəfə raportla bağlı ifadə etmişdim. Başqa nələri istifadə etmək olar? İnsan nədir oturursa, güzgü effekti. Nə cür jestlər edirsə, onun jestlərini biz təkrarlayıq. Yəni, baxın, mimikadan, əllərdən istifadə edərək vacibdir ki, onu 100% kopyalarsınız. O baş elə o elə düşünsə ki, siz onu kopyalayırsınız, elə ona elə təəssürat bağışlaya bilər ki, siz onun ağzını yamsılayırsınız və onda özünü təhqir olunmuş hesab edə bilər. Deyə bilər ki, siz məni doluyursunuz, gülürsünüz mənə. Mənə xəstə kimi baxırsınız və bu münasibətinizi korlaya bilər. Ona görə biraz daha təbii edə bilərsiniz və danışıq tərziniz nə cür uyğunlaşa bilər? Bu, səsinizin tembrini dəyişə bilərsiniz. Daha asta danışa bilər. Biraz tez-tez danışa bilərsiniz, biraz gülər üzlə danışa bilərsiniz. Baxar, pasient nə cür danışır? Biraz qəmgin danışa bilərsiniz. Daha ağır səslə danışa bilərsiniz. Bəzən elə rahat oturmalısınız ki, pasienti də misal üçün rahat olsun, sizinlə danışanda bir dəfə pasient belə baxırdı, mən də belə baxdım. O danışırdı, mən belə danışırdım. Özellikle kişi xaylağıydı, belə sərt kişilərdən biriydi. Sonra dedim ki, gəlin bu mövzuda rahat danışaq. Həmişə kimi yox. O da belə durmuşdu səhərdən də, belə qəmgin danışırdı. O da qaşlarını açdı, dedi ki, yaxşı doktor, siz deyəndir. Mən elə çoxdan açıq demək istəyirdim ki, gəlin biraz rahat danışaq. Mən belə yorulmuşam ya bu gərginlikdən, ürəyimi sıxmaqdan. Dedim ki, məhz ona görə mənim konsultasiyam vaxtı gərginliyə ehtiyac yoxdur. Mən sizi tənqid edə bilmərəm. Heç tənqid eləməyəcəm də. Hətta hər hansı bir fikirləriniz sizin düşüncənizə görə pis əməli kimi görünsə, onları biz burada analiz eləməliyik ki, siz öz hisslərinizi, fikirlərinizi özünüz idarə edə bilərsiniz gələcəkdə. Ona görə onları təhlil etməsək, onları ört-basdır eləsək, müzakirədən qaçsanız, mən də bilməyəcəm ki, sizin elə bir fikirləriniz var, elə hissləriniz var və sizə yardımcı ola bilməyəcəm. Necə düşünürsünüz? Ən vacib məsələ sizin üçün bu nədir? Ən vacib. Və insan dönüb demək istəmədiyini dilinə gətirir. Misal üçün, o günü kişi birdən-birə dedi ki, mən bilirəm ki, mən sonsuzam, yoldaşım da uşağı olmayacaq. Artıq bilirsiniz, ağlımdan min bir dənə fikir keçir. Amma başa düşürəm ki, ayrılmalıyıq da.
Mən dözənmirəm də, yəni mən bu sözü götürənmirəm. Mən artıq müzakirədən bezmişəm. Sadəcə bir digər tərəfdən fikirləşirəm ki, ayrılandan sonra mən onsuz yaşaya bilməyəcəm. Həyatım mənasız olacaq. Bir tərəfdən ayrılmaq istəyirəm, bir tərəfdən bilirəm ki, ürəyim partlayacaq. Hətta mən bilirəm ki, ayrılandan sonra hansısa bir kişi ilə onu bir yerdə eşitsəm ki, bir yerdədir, ailə qurub təzdən, mən o kabusu yaşaya bilmərəm. Mən onu qəbul edə bilməyəcəm. Mənəviyyatım partlayar. Bax, bu insan indi ikili standartdır. Ona görə də insan əsəbli kimi görür. Və bunu heç kəsə demir. Amma xanımınla danışıqda arada bir qısqanclıq ideyaları irəli sürür. Qısqanclıq sözləri ifadə edir. Ətrafdakılar da elə bilirlər ki, o qısqanclıqdan beyni xarab olubdu və yaxud hansısa bir nəlayiq fikirlər beyninə gəlir. Amma sadəcə insan təşviş içində olduğuna görə çıxış yolu axtarır və bilmir neynəsin. İkili standartdır beynində. Və o etibar edib bu mövzunu danışmaq üçün gərək hiss eləsin ki, siz onu tənqid eləməyəcəksiniz. Siz ondan soruşmayacaqsınız ki, neçə ildir bilirsiniz, yəni, niyə uşağınız olmur? O formada soruşmayacaqsınız. Ona görə ki, o formada bütün qohumlara soruşur və 14 ildir, 15 ildir, nə bilim, neçə ildir, kim, nə qədərdir. Hamısı ondan soruşurlar bunu. Və onların ürəyini sıxır. O sual eşidəndə hər dəfə ürəyi sıxılır. Siz də onu o formada soruşmamalısınız. Deməlisiniz ki, sizin ürəyinizi sıxan nədir? Qoy, o özü desin. Desin ki, bax, 10 ildir evliyik, biz nə qədər birbirimizi sevirdiksə, o qədər dədir bir-birimizi artıq yoruruq. İndi mən başa düşürəm ki, bunun günahı məndədir. Yəni, siz avtomatik o münasibətdəki anahtar fikirləri eşidəcəksiniz. Mən onun danışığında eşidəndə ki, günahkar mənəm. Bütün bu məsələlərin, bütün hər şeyin belə olmağının günahkarı mənəm. Avtomatik bizim daha öncə tədrisə qoşulan tələbələr yəqin bunu dəfələrlə eşidiblər. Təzə qoşulan tələbələr də eşidəcək. İnsan əgər bütün kompleksin içində əsas ana fikir özünü tənqid etmək fikridirsə, bu deməkdir ki, onun hal-hazırda durumu depressiyadır. İnsan özünü tənqid eləyəndə, özünü günahkar hesab eləyəndə, özünü günahlandırmaq, özünü tənqid etmək fikirləri anahtar fikirdirsə, yəni mərkəzi fikir budursa, bu fikir onun emosiyalarda o mərkəzi fikrə bağlı olur və davranış da ona uyğundur. Amma eyni zamanda insan məsuliyyət hiss edir deyə biraz hərəkətləri aktivdir, təşviş içindədir. Ona görə onun depressiyası yüngül dərəcədir və yüngül dərəcədə depressiya olmağına baxmayaraq ajitasiya olunmuş, yəni təşviş olunmuş, həyəcanlı, nadinc. Bu daha təhlükəlidir. İnsan elə vəziyyətdə özünə bədən xəsarəti yetirə bilər və intihar da eləyə bilər. Özünə qarşı, yəni ən təhlükəli məqam ajitasiya olunmuş depressiyadır. Mən ona görə soruşdum ki, gecələr necə? Gözü yuxu girir. Avtomatik başa düşdüm ki, depressiyadır və ona görə sualları o istiqamətdə verirəm. Yəni biz həmişə insanı rahatlaşdırmalıyıq ki, insan əgər qəlbindəki özü dərk elədiyi fikirlər varsa, onları etibar eləyə bilsin bizə. Bəzən elə olmur, bəzən hallar olur ki, misal üçün situasiyalarda özü də bilmir, ürəyində keçənləri deyə bilər, amma probleminin yaranmağın səbəblərini, əlaqəsini görmür. Onda biz daha dərin təhlilə keçirik. Deməli, birinci növbədə anahtar fikri söyləyəndə siz başa düşürsünüz ki, artıq diaqnoz nədir və siz əlavə suallar verərək onun əhval-ruhiyyəsini nə qədər yaxşı başa düşdüyünüzü göstərə bilirsiniz. Və burada sizə raport yaranır eyni zamanda, etibar da eyni zamanda yüksək olur. Yəni, siz artıq mütəxəssis kimi sizi başa düşür ki, onun nə vəziyyətdə olduğunu başa düşürsünüz. Yəqin ki, pasientlər üçün ən vacib olan suallardan biri nədir? Mənim ürəyimdə keçən hissləri həkim yaxşı başa düşsün. Həqiqətən nə yaşadığımı başa düşsün. Elə bil ki, mənim dərimdə yaşasın bir anlıq heç olmasa. Mən özüm Sankt-Peterburqda oxuyanda bir pasientim var idi. 2 ildən çox depressiyadan çıxmamışdı 46 yaşında və ona professor belə qiymət yazmışdı. Karvasarski Borismetriç yazmışdı ki, rekurrentlə depressiv narastroz, yəni rekurrent depressiv pozulma və deyirdi ki, bu yazıq 2 ildir artıq depressiyadan çıxmır, baxmayaraq ki, müalicə alıbdır, bir qədər antidepressantlar vəziyyətini düzəldibdir, amma psixolojidir, mən nəsə əlaqəsini görmədim psixoloji konfliktlərlə. Mən o pasienti analiz elədiyimə görə, mən dedim ki, mən əlaqəsini görürəm, burada özgüvən məsələsi var, eyni zamanda özünü təsdiq etmək, kişi kimi özünü təsdiq etmək, cəmiyyətdəki mövqeyi, ailədəki mövqeyini təsdiq etmək. Həmişə bu konfliktlərdən qaçırdı. İndi elə bir situasiya yaranıb ki, o konfliktlərdən qaça bilmir. Ona görə o insan elə bir ki, tələyə düşübdür. Və ona görə depressiv haldadır. Çıxa bilmir o depressiyadan. Mən ona kömək eləyə bilərəm, düşünürəm.
Viktor Davidovich Vid, Karvasarski, Popov, Kabanov Modest Mihalovic, bir neçə professor idi, klinik razborda. Dedilər ki, siz ondansa çox vaxt itirməyin. Ola bilər ki, 46 yaş da özünü göstərir. Nə olsun ki, 46 yaş cavan sizə görünə bilər. Amma az deyil. Mən dedim ki, 46 yaşı beynin üzvü xəstəliklər əlaməti olmayan yerdə heç böyük yaş da saymıram. Yəni, siz də bunu başa düşürsünüz. Okey, sınayarsınız, yoxlayarsınız, alınmasa da neyini? Və nəticə özünü doğrultdu. Nəticə özünü doğrultdu, dərmanları azaltdı minimuma, yəni gördüm ki, antidepresantlar təsir etmiş. Və mənə kömək eləyə bilirsiniz nə olmuşdu? Özüm o vaxt tələbə idim və kirayda qalırdım. Kirayda qaldığım müddətdə də evin yiyəsi yeni il qabağı gəldi məni evdən çıxartdırdı. Yəni, təsəvvüründə ki, Sankt-Peterburq, 29-u dekabr, axşam saat 21:00, Sankt-Peterburqda yəni tam qaranlıqdır o halda və küçədə 25 dərəcə maroz. Mən də 4 dənə sumkayla evdən çıxası oldum. Ev yiyəsi dedi ki, bax, bu saat çıxmasız polis çağırdırın. Yəni, hara müraciət edəsən, kimə deyəsən? Yəni, rəsmi müqabilə də yox ki, rayla qaldığın evdə. Məcbur oldum o səhvləri nəzər alaraq. O qonşu biri dedi ki, Qafqazlıdırlar, biri dedi ki, mən etibarlamıram Qafqazlıdırlar. Bir də mən bu münasibəti gözləmirdim, mənə pis təsirlədi həqiqi mənada. Ona görə baxmayaraq ki, birinci əsas qonşularla münasibətim yaxşı idi. Yəni gözləmədiyim bir psixoloji təsir aldı. Və düzdür, veşlərimi götürdüm, yarım saatdan, bir saatdan sonra özümə gəldim bir qədər, başqa tanışlar tapdım orada, tanışlardan soruşdum, ev tapdım, köçdüm, yəni başqa yerə veşlərimi qoydum, gəldim klinikaya. Amma o mənə o qədər pis mənəvi təsir eləmişdi ki, mən həmən an depressiya düşmüşdüm, qısa müddətdir. Həyatımda çox nadir hallar olub ki, yəni 2-3 dəfə olub ki, mən elə bir halda olum. Amma bu həmənki hallardan biri idi. Mən gəldim həmənki pasiyentlə sabahsı günü klinikada görüşəndə, oturmuşdum özbəöz, özüm depressiyadaydım və onun nə hiss etdiyini nəfəsimə qədər hiss edirdim. O deyir ki, siz başa düşürsünüz, doktor, mənə çox çətindir. Özə belə səslə deyirəm. İnanın, başa düşürəm. Səhər yuxudan ayılanda niyə ayıldım düşünürüz. Amma heç yatmırdı, nəyə bil ki, bütün gecə. Nəfəs almaq belə çətindir. Nəfəs almaq istəyirsən, gözün çatmır. Amma almaz. Nəfəsin kəsilməsin deyə güc verib bir qurtum hava alırsan. İştahım yox. Fikirlərin donur. Fikirləşə bilmirsən. Yemək istəmirsən. Amma bilirsən ki, yeməlisən. Sağ qalmaq üçün yeməlisən. Yeməyə qoyursun ağzına. Çənən qaldırmağa belə gücün çatmır. Yemən tamını belə hiss etmirsən. Amma yeyirsən. Ağlamağın gəlir. Gözün yaşarmır. Həyatın sonu gəldiyini hiss edirsən, amma gəlmir. Hamı yaşayır, sənsə kölgə kimi qıraqdan baxırsan. Birazdan yox olacağı düşünürsən. Pasiyent belə baxırdı, belə, oy doktor, kak fıxırışım, yapamayın. Yazıq kövrəldi, yekə kişinin 46 yaşında, mən də 26 yaşım var idi. Kövrəldi, gözləri yaşını sildi, belələdi. Yəni, onun həyatındakı hadisələrdən yox, onun birbaşa bədənində nə hiss etdiklərinə, özüm nə hiss etdiyimi ifadə edirdim. Mən həmənki məqamda özüm bədənimdə nə hiss edirdimsə, onları ifadə edirdim. Və başa düşürdüm ki, pasiyentim də o hissləri keçirdir. Və o məqamda, hətta depresiya nəcə çıxdığım yadımdadır, o məqamda mən belə başa düşdüm ki, dedim ki, da, hə, məndə depresiyadır. Deyim, sizdə də depresiyadır. Bir ani məqamda belə diqqətimə baxdım, belə onun gözünsünə dedim ki, deməli, məndə də depressiyadır. Hə?
Deməli, mən depressiya yaşayıram. Ay da, hələ ki gecdir. Ay da nə yaxşı oldu, nə maraqlı oldu. Mən əsl depressiya yaşayıram. Tez hardasa qeyd edim nə hiss etdiklərimi. Sevindim də, yəni sevinmək olmaz, depressiyada sevinmək olmaz. Yadınızda saxlayın. Depressiyada bir saat qalmaq istəyirsinizsə, gəlin özünüzə qadağ eləyəsiniz sevinməyi. Mənim sevincim yörü göyə sığmırdı ki, bir elmi marağım var idi axı. Mənim də bir Kandinski kimi marağım var idi ki, özüm hansısa bir situasiyanın qəlblə özüm həqiqətən yaşayım ki, onun nə hiss etdiyini dərk eləyə bilim və qeyd eləyim ardasa qələmə alım ki, o bayaq dediyim ifadələr var ha. Bayaq onu yadıma saldım deyə canlandıra bildim. Qarşımda depressiyalı patient oturanda deyəndə ki, intihar eləmək istəyir, deyirəm ki, bilirəm. Nə hiss edirəm, o nə demək istəyir. Fikirlərimi belə ona uyğunlaşdıra bilirəm. Buna belə kalibrovka. Yəni, onun düşüncə tərzinə uyğunlaşdırıram. Və siz də bunu eləməlisiniz. Onun baxış tərzinə. O, bu havaya girmək şərt deyil. Amma ona uyğunlaşarkən siz başa düşəcəksiniz ki, o insan dünyaya nə cür baxır. Öz həyatı nə cür görür. Çıxış yolu nədə görür. Və siz onu nə qədər daxilən yaxşı hiss edəcəksinizsə, o sizə qəlbən, baxın, ən doğma adamdan daha yaxın biri olduğunuzu hiss edəcək. Nə cür ki, baxın, başqa bir ifadə deyim. Mən bir gün bir xanımla işləməyə başladım. O xanım dedi ki, mən sizə dərhal deyəcəm, mənim problem nədir? Amma sonra mən hisslərimi cilovlaya bilməyəcəm. Xahiş edirəm, məni üzürlü sayın. Dedim, buyurun. Dedim, yəqin əsəbləşəcək. Deyir ki, bax, mən üç dəfə dalbadal cinsi zorakılığa məruz qalmışam. Birincisi, dost dediyim insan, dostluq elədiyim insan mənim zəifliyimdən sui-istifadə eləyib, qapını bağlayıb mənə fiziki cəhətdən güclə zorakılıq tətbiq eləyibdi, məni döyərək cinsi münasibətə məcbur eləyibdi. Sonra mən gizlətdim onu, getdim evə. Bilmirdim neyim, baş havalanmışdım, intihar eləmək istəyirdim, sonra fikirləşdim ki, olmaz. Sonra fikirləşdim, gizlətməliyəm, sonra fikirləşdim, polisə verməliyəm. Hələ ki, mən düşünürdüm, getdim evə, duş qəbul elədim, yundum elədim, çay içdim. Çalışdım ki, yatım ki, yuxudan sonra ayılım, qərar verərəm. Hər depressiya düşdüyünüz hal travma yaranır. Yox, hər depressiya düşəndə travma yaranmır. Bəzi hallarda travma deyil. İnsan özü-özünü depressiya sala bilər. Uzun müddətli fikirlər toplumu ola bilər. Hətta mən birinə belə çarx çəkmişdim ki, 40 yaşında qəflətən depressiyaya düşən xanımın problemi nədir? Uşaqlıqda depressiya yox idi. Travma baş verməyibdi. Amma həyatında hər şey dəyişilir və insan günün birində yuxudan ayılanda görür ki, xoşbəxt deyil. Onunla bağlı bir dənə də YouTube çarxı var, onu da sizinlə paylaşıram qrupada. İnsan həyatında hər şey yaxşı olan yerdə birdən-birə depressiya düşür. Amma əksər hallarda hansısa bir hadisə baş verəndən sonra insan depressiyaya düşür. Ona görə ki, o hadisə, travmatik hadisə o qədər də şiddət çox yaratmır. Nəinki onun o hadisədə özünə qarşı münasibəti. Amma depressiyanın hamısında biləsiniz ki, bunun trigger point deyirlər də, o əsas anahtar fikir, yəni ключевая мысль rusçada isə ona görə anahtar fikir deyirəm. Özünü tənqidi fikirdir. Siz o əsas özünü tənqidi fikri tapsanız, o tənqidi fikrin əksinə çevirə bilsəniz, insan əhval-ruhiyyəsi də tez dəyişiləcək və ondan sonra bütün əlamətləri də dəyişiləcək. Elə bil ki, kökündən kəsmiş olursunuz da bu depressiyanın əlamətlərini. Ondan sonra elə olur ki, misal üçün insan o əsas anahtar fikri dəyişəndən sonra 3-4 gün yuxu xəstəsi kimi olur da, belə deyə bütün günü yuxu görür. Uzanır, yatır, ayılır, biraz su içir, həvəsi yox heç nəyə, ruhsuz olur. İnsan deyir ki, mən sizin yanınıza gələndə heç belə pis deyildim. Sizlə danışandan sonra lap pisləşdim. Deyirsiniz ki, nə cür pisləşdiniz? Deyir, halsızam, taqətsizəm, heç nə marağım yox, heç nə vecimə deyil. Deyirəm, iştahınız necədir? İştahım belə də vecimə deyil. Yemək yiyirsiniz? Deyir, hə. Yuxunuz necədir? Bütün günü hey yatıram. Deyirəm, o yaxşıdır. Ona görə ki, baxın, depressiyada olanda yuxusu olmur, iştahı olmur. Və bu üç gün beyni yatmağı nə demək istəyir? İnsan 6 aydan çoxdur, demək olar ki, yatmırdı. Yuxu çox yüngül idi, beyin dincəlmirdi, həmişə o təşviş içində idi. İndi o təşviş yox oldu deyən, o fikir yoxdur. Artıq beyni ayılıbdır, rahatlaşıbdır və beyin nə eləmək istəyir? İlk növbədə dincəlmək istəyir. Ona görə hər şeyi kənara atır, sadəcə yer yatır, özünü bərpa eləməyə çalışır. 3 gündən sonra insan gəlib başlayır zarafat eləməyə, lətfə danışmağa, insanlarla əyləncəli məşqlərlə belə danışır, o tədbirlər keçirdir.
hansısa bir mahnıları başlayır səsləndirməyə, başlayır kitab oxumağa. Deyirəm ki, gözün yorulmadı belə ki, bu kitab mənim çox xoşuma gəlir. Deyirsiniz ki, bəs depressiya dairin, deyir ki, bilirsən, depressiya olan insanlar belə kitab oxumalıdır məncə. Yəni, insan artıq depressiyada olmadığını belə özü başa düşmürdü. Amma bir əsrdən keçəndən sonra deyir ki, bilirsiniz, qəribədir, neçə gündür mənim bu fikirlərim təkrar olmayıbdır. Hətta yol üstü gedirəm, fikirləşirəm ki, mən axı intihar eləmək istəyirdim, vaxt var idi. Sıra belə, Allah göstərməsin. Və indi başa düşürəm ki, mən çıxmışam artıq depressiyadan, yoxdur bu fikirlər, o həval-ruyam yoxdur. Sadəcə xatirəm var ki, mən belə bir halda idim. O xatirəni də mən yadıma düşdükcə qovmaq istəyirəm ki, ən çox qorxduğum, depressiyadan çıxan insanların ən böyük qorxusu birisi nədir? Ən böyük qorxduqları təkrar depressiya düşməkdir. Başqa həyatda içindən qorxmurlar. İndi xanımla bağlıyım, cinsi zorakılığa deyir, məruz qaldım, ondan sonra deyir, polisə getdim, polisdə mənlə deyir, zarafatlaşdılar, çox qəbul rəftar elədilər, oradan deyir, bir müstəntiq mənim kontaktlarımı götürdü, sonra başladı mənə zəng eləməyə, məndən başladı soruşmağa ki, sevgilim varmı, özləm, neynəm, mənə qarşı başladı təzik göstərməyə və bu təzik göstərəndən sonra mən başa düşdüm ki, o məni təzik göstərərək elə bil ki, seksual təcavüz eləmək istəyir mənim. Mən də şikayət elədim başqa bir tanış insanı ki, bəs mən bilmirəm nə edeyim, mən polisə şikayət eləmişəm ki, mənə cinsi zorakılıq olubdur. O insan da gəlib deyir ki, öz ayağına gəlib öz evimə, məsələn, belə-belə şeylər deyir ki, yəni elə bil ki, mən özüm ona yalvarmışam münasibətimiz olsun və tibbi ekspertizaya getdim də, tibbi ekspertizada deyir ki, zorakılıq olduğunu sübut etmək mümkün deyil, mənim şikayətim yetərlidir, yəni mən qalmışam bir deyir, oyuncaq kimi məni belə deyir ki, ora göndərlər, bura göndərlər, amma heç məhkəmə də mənim xeyrimə həll olası deyil. Mən ədalətliyin bərpa olacağını inanmıram. Bu insan da məni elə bil ki, dəstək verirdi, tanışım idi. Yaxşı insan olduğunu düşünürdüm. Amma o da başladı ki, hə, görürsən, sən mənə yox, onunla görüşdün və s. Və mənə göbutcasına təhqir etdi. Mən ona göbut cavab qaytardım o təhqirinə qarşılığından. O da məni döydü və o da eyni hərəkətlər elədi. Mən ona görə düşünürəm ki, mən bu cür münasibətə layiq biriyəm, mən özüm bu münasibət yaradıram. Yəni, üç dəfə dalbadal cinsi zorakılığa məruz qalmağım nə deməkdir? Deməli, mən insanlarda bu münasibəti qıcıqlandırıram, mən insanlarda bu cür təsirat yaradıram ki, mən beləyəm, mənlə belə rəftar eləmək lazımdır. Bu, məni ən çox alçaldığım fikirdir. Mən zorakılığın özünü deyir, o qədər acısını yaşamıram, nəinki mən belə o, həqiqətən mi belə bir insanam? Həqiqətən mən özümü belə göstərirəm. Cəmaatın gözündə belə mi görünürəm? Bax, bu fikirlər məni rahat yaşamağa imkan vermir. Sonra da başladı ağlamağa, ki, intihar eləmək istəyirəm, neçə gündə fikirləşirəm, qorxuram, həyatın sonu gəlməyini istəmirəm, bir tərəfdən yaşamaq istəyirəm, günahdır, mən bilirəm, cəhənnəmə düşmək istəmirəm, mən axı bunun üçün yaşamamışam, mənim uşaqlıq arzularım var idi, amma ürəyim partlayır, çıxış o, bir yarım saat ağladı. Yarım saat ağlayandan sonra artıq gözləri qurudu. Dedim ki, indi mən sizə necə kömək eləyə bilərəm? Deyir ki, mən bilmirəm, psixoloq sizsiniz. Siz mənə kömək eləməyin. Deməli, siz necə kömək eləyə bilərsiniz? Mən deyirəm ki, mən hüquqşünas deyiləm, amma deyə bilərəm ki, siz özünüzü bu situasiyada bəyax dediyiniz hallarda günahlandırdınız ki, mən günahkaram. Bax, onunla bağlı biz araşdıra bilərik ki, siz davranışınızda hansı bir məqamda ehtiyatsızlıq eləmişsiniz yoxsa yox? Sözsüz ki, hüquqi cəhətdən cinsi zorakılıq cinayətdir və çox böyük cinayətdir. Mən bunu heç cür inkar etmirəm. Yəni, bu addımı atan insan cinayət işlədibdir, bir mənalıdır. Bunu heç müzakirə etməyə ehtiyac yoxdur. Onu mən də bilirəm. Amma siz nə edə bilərdiniz ki, elə situasiya yaranmasın, bununla bağlı araşdırmaq istəsəniz, mən sizin qulunuzdayam. Xanım birinci münasibətindən yəni başlayandan, yəni fikirim, terapevtik alyans ona görə yarandı ki, o insan bu mövzuda rahat danışa bildi və mən onu tənqid etmədim. Mən soruşmadım ki, bəlkə siz özünüz əməli yaratmışsınız, bəlkə özünüz şərait yaratmışsınız. Mən nə cür edə bilərsiniz ki, ehtiyatsızlıq etmişsinizsə haradasa, onu aşkar eləyək ki, siz nəyə, harada ehtiyatsızlıq eləmişsiniz. Və o bir mənalı etibar eləməlidir ki, başa düşməlidir ki, siz onu tənqid etmirsiniz. Başqa bir xanımın adını çəkdi. Deməli, başqa bir xanımın adını çəkdi. Dedi ki, ona müraciət etmək istəyirdim. O dedi ki, neçə dəfə, daha deyin ki, sizə peşəkar vərdiş var ki,
Bu zorakılıqdan sonra xanım, başqa xanım psixoloqa müraciət etmək istəyir. Hələ danışıq vaxtı, hələ konsultasiya gəlməyibdir. Hələ konsultasiya yazılmaq məqsədini öyrənərkən deyəndə ki, mən zorakılığın qurbanı olmuşam. Deyəndə neçə dəfə deyir ki, neçə dəfə, üç dəfə olubdur da belə hadisə həyatında. Onu deyəndə deyir ki, bəs səndə peşəkar vərdiş var ki. Bu nə deməkdir? Bu təhqirdir də. Əməli başlı insanı təhqir edirsiniz ki, siz pozğun qadınsınız, siz bu nə deyim, bu yolu seçmişsiniz, sizin vərdişiniz var artıq. Bu insan səssiz ki, tərəddüd edib dərhal dəstəyə qoydu və onun özünü günahlandırma fikirləri var idi ha. O günahlandırma fikirləri biraz da gücləndi. Yəni faktiki olaraq psixoloq ona kömək eləməyin əvəzinə biraz ehtiyatsızlıq edib bir ifadəni işlətdi. Ağlına gələni dərhal dilinə gətirdisə, onun əsas problemini dərk etmədən. Onun əsas problemi nə idi? Özünü günahlandırma. Özünü suçlamağı bizim bildirsək. O problemi biz dəyişə bilməyəcəyik. Keçmişi dəyişə bilmirik. Gələcəyi dəyişə bilmirik. Amma gələcəyi dəyişmək üçün insana dəstək ola bilərik ki, öz fikirlərini dəyişsin. Keçmişi yenə də dəyişə bilməyəcəyik. Amma keçmişə qarşı insanın münasibətini dəyişmək olar. İnsan öz keçmişinə münasibəti dəyişirsə, hal-hazırdakı əhval-ruhiyyəsi də dəyişir. Biz onu hamı bilir, təbii ki, bunu təkrarlamağa ehtiyac yoxdur. Bu fəlsəfi fikirlər deyil, amma onu görəcəksiniz. Deməli, ona görə biz nə edirik? Bax, biz bunları soruşuruq, dəqiqləşdiririk. İnsan başlayır öz fikirlərini ifadə etməyə. Əgər fikirlərini ifadə etmirsə, yəni yaşadığı hadisələri danışmırsa, insan sadəcə əlamətlərini danışır, simptomları. Biz başa düşürük ki, bu hal-hazırdakı bədəndə hiss etdiyi hissləri, misal üçün ürəyim döyünür, başım gicəllənir. Bu cür ifadələri bizə yalnız müalicəyə motiv yaradıbdır. Biz nə etməliyik? Biz onu həyatındakı hadisələrlə əlaqələndirməliyik. Nə cür əlaqələndirək? Nə cür keçək bədənindəki hissiyyətdən fikirlərinə və o fikirlərinə əlaqə yaradaq? Burada kimsə əl qaldırıbdır deyəsən. Oy. Mən el qaldırmışam Kənan müəllim. Hə, xoş gördük bir də. Hoş gördük. Kənan müəllim, Bəli, bu bəli. deyirləri siz özünüz həyatınıza, insan özü yəni həyatına bu hadisəni çəkir. Yəni Bəli. insan öz əməlləri ilə, yanlış hərəkəti ilə, davranışı ilə onu çəkir, yoxsa ki bu doğrudan da bir enerji olaraqdır? Bu biraz sual qaldı ki, yəni bu xanım nəylə çəkdi həyatına bunu? Düzgün olmayan davranışıyla. Bəli. Birinci növbədə enerji ilə bağlı deyəndə o enerji nə enerji olduğunu hələ heç kəs də başa sala bilmir. Yəqin ki, var belə bir enerji, amma o elektrik cərəyanı kimi deyil. Biz o misal üçün biz fikirləşirik, nəsə hiss edirik. Bax, insan sevgi duyğusu yaşayanda ya da qəzəb yaşayanda qəlbində bir enerji var mı? O hissi biz duyğu kimi hiss edirik. Bax, o duyğu başqa bir məqamdır. Onun da təsiri var, təbii ki var. Amma bu elektrik cərəyanı kimi deyil ki, başqa insanlara geçsin, təsirləsin. Demək, bizim cəmiyyətlə, insanlarla təmasımız bizim davranışımızdan asılıdır. Bizim mimikamız, ifadə etdiyimiz sözlər və ünsiyyətdə biz bir-birimizə verdiyimiz vədlər, uzun müddətli münasibətlərimiz sözsüz ki, davranışla müşahidə olunur və mən sizə bir dəfə bununla bağlı tövsiyə eləmişdim. Erik Berne'in kitabı var. Oyun oynayan insanlar, Игры, в которые играют люди. Люди, которые играют в игры. Erik Berne'in böyle bir kitabı var. Orada insanların bu stereotipik davranış modelleri diye de sahneler oynadıkları oyunlar deyir. Bu oyunların sürət xəttləri göstərir. Yani insanlar bunu şuuraltı altı senaryolar deyirlər de. İnsan özü dərk etmir ama bu tərzdə ünsiyyətə başlayır sonra değişir. Hal-hazırda bir nəfər tanış xanım var. Düz doğru pasiyent değil ama xanım deyir ki, mən dördüncü dəfədə ailə qururam və dördüncü dəfədə ayrılıram. Səbəbi nədir mən bilmirəm, amma bilirəm ki, səbəb məndədir. Və onunla biraz dostcasına belə danışarkən, zarafatla belə öz tarixçəsini biraz açıqladı. Məlum oldu ki, xanım deməli ilkin olaraq kimləsə tanış olanda onunla çox empatik, çox belə qəlbi münasibət yaratmağa meyilli olur. Və etibarını qazanır, qəlbini qazanır. Qəlbini qazananda o insan deyir ki, ha, nə gözəl xanımdır, dünya görüşü, o əqidəsi,
xasiyyəti, savadı, gözəlliyi, hamısına heyran olur o xanıma və evli təklif edir. Çox qəribədir ki, bəzi insanlar deyir, həyatı boyu bir dəfə belə ərə getməkdir, bacarmırlar. Başqalarsa deyir, davadan bir neçə dəfə. Və bu xanım evli təklif alandan sonra çox böyük həvəslə başlayır o insanı PR etməyə, yəni öz tanışların yanını təqdim eləyir. Hələ, hətta bəzən belə deyir, hələ nişan olmamışdı, mənim həyat yoldaşım belə təqdim eləyirdi. Birincisindən də, ikincisindən də, üçüncüsündən demək olar, oxşar sürət idi və onu başlayır tərifləməyə ki, olmayan uğurlarını da onun ayağına yazmağa və oğlan özgüvənini artırmağa. Ondan sonra ailə qururlar, qısa müddətdə toy olur və toy qurulandan sonra, ailə qurandan sonra xanım davam edir bu kişinin özgüvənini artırmağa, onu tərifləməyə, onun bizneslə məşğul olmağa, başlayır onun, misal üçün, işini genişləndirmək üçün ona tövsiyələr verməyə, əlaqələr yaradır, öz dostlarını, tanışlarını cəlb eləyir və hər tərəfli çalışır ki, həyat yoldaşının işi uğurlu getsin. Və həqiqətən də yaxşı eləyir bunu. Qısa müddətdən sonra həyat yoldaşının işini başlayır idarə etməyə, ona göstəriş verməyə. Onun işini ona göstəriş verməyə başlayanda həyat yoldaşı onun gözündə ölməyə başlayır. Yəni onun nüfuzu başlayır gözündə düşməyə, başlayır onu tənqid etməyə, başlayır onu tənqid etməyə, göstəriş verməyə, evdə onu cəzalandırmağa, başlayır uşaq kimi onu tənbih etməyə və münasibətləri başlayır körəlməyə. Özü deyir ki, ailə qurandan sonra bizim cinsi münasibət başlayandan sonra mən artıq onun nə tərsə qeyri-adi bir insan olduğunu hiss etmirdim. Artıq onun mənə tabi olduğunu hiss edirdim. Elə bil ki, onun qarşımda onun, nə tərdim, mənim qarşımda o haradasa mənə itayət etdiyini hiss edirdim və artıq elə bil ki, onun qarşısında nəsə bir qüvvəm olduğunu hiss etməyə başlayıram və özümü o vaxt elə bil ki, bu qüvvə məni təbii opiniya edir, o demək ki, biraz hallandırır. Və mən başlayıram ona əmr göstəriş verməyə, ona yol göstərməyə, onu tələb etməyə, eləməyəndə üstünə qışqırmağa və eyni situasiya üzlənir. Yəni, eyni addımlar yaranır. Deməli, nəticədə yoldaşım da artıq bezir, bizim aramızda konflikt yaranır. O konflikt yaranan ki, mənə kəskin sürətləsə deyəndə, yəni şərt qoyanda qabağımda, mən də o kəskin şərtləri qəbul olmayan xanımam, özgüvənim yaxşıdır. O cəhətdən mənə belə şərt qoyanda deyirəm ki, mən elə bir şərtlərlə ömrümdə qəbul olmayam. Ayrılmaq istəyirsən elədirlə. Oğlan deyir ki, bəli, mən artıq belə davam edə bilmirəm. Biz ayrılırıq. Axı, niyə belə olmalıdır? Niyə axı mənim münasibətim dəyişilir? Axı, mən niyə görə özümü bax, tanış olanda, ailə quranda nə cür idim? Niyə görə qəlbimdəki emosional münasibətimi özüm idarə eləyə bilmirəm? Niyə özüm saxlaya bilmirəm? Bax, bunu sualın cavabını tapsa, öz obyektiv, görsə ki, onu idarə eləyən hansı ehtiyaclarıdır? O ehtiyaclarını başqa formada ödəməyə çalışar və ailə qurandan sonra yoldaşın üzərində hökmdarlığını sübut eləməyə cəhd eləməz. Əksinə, onunla eyni dərəcəli dost, partnyor, tərəfdaş kimi münasibəti davam eləsə, onun nigahı uzun müddətli ola bilər. Ona görə ki, münasibət quranda, ailə quranda məhz elə başlamışdır. Sonradan emosiyalar dəyişdir, bu deyil, ssenari dəyişdir. Yaxşı, deməli, qayıdım bir də məsələyə. Əgər pasiyentin şikayətləri var, amma öz şikayətlərindən başqa öz fikirlərini, hisslərini, yəni ki, baxın, fikirlərini, hisslərini deyim nəyə nəzər duram. Nə hadisə baş verdi, həyatında nə dəyişiklik oldu. Misal üçün, xanım deyir ki, mən universiteti bitirdim, ondan sonra depressiya düşdüm. Bilirəm ki, universiteti bitirəndən sonra oldu. Amma nə hadisə baş verdi ki, mən depressiya düşdüm, bilmirəm. Elə bir hadisə də olmayıbdır. Sadəcə universiteti bitirdim, universitetə getmirdim artıq. Dost tanış mənə zəng gəlirdilər, dəvət edirdilər, yəni universitetdəki dostlarım, tələbə yoldaşlarım. Mən onlarla münasibət qurmurdum, uzaqlaşdım onlardan və günün birində dərk elədim ki, mən həyatdan küsmüşəm, həyata marağım yoxdur, yaşamaq istəmirəm. Evdə oturub yeyib içməkdən deyir, kökəlmişəm, artıq kək yıxmışam. Deyir, artıq özümdə xarici görünüşümlə də bağlı qüsurlar başlayıram görməyə. Və bu məni biraz da depressiya salır. Biraz da elə bir şey depressiyam ağırlaşır. Və bu davam edir, arta-arta gedir. Mən özümü cilovlaya bilmirəm, özümü idarə edə bilmirəm, mənə kömək lazımdır. Onda siz çalışırsınız ki, universitetin xronoloji analizləri. Biz birbaşa bilmirik hansı fikirləridir. Amma biz bilirik ki, depressiya ilə bağlıdırsa şikayətləri və əhval-ruhiyyəsi depressiya ilədirsə, böyük ehtimalla haradasa
Və bu psixoloji səbəbdirsə, yəni təfəkkürü ilə bağlıdırsa və hansı hadisə var, misal üçün, universiteti bitirmək hansısa bir hadisədir. Belə baxanda negatif hadisə deyil, travma deyil. Nə dəyişildi həyatında? O hadisə ilə bağlı daha geniş müzakirə aparmalıyıq. Və onu deyə bilərsiniz ki, bax, birinci qəbulda deyə bilərsiniz ki, mən sizi başa düşdüm. İlkin qəbul üçün mən sizi başa düşdüm ki, universiteti bitirəndən sonra sizin, baxın, xronoloji anamiz ona görə. Xronoloji nə deməkdir? Xronos zaman deməkdir. Xronos, dəqiq zaman xətti. Və xronoloji analiz, o deməkdir ki, tarixə görə analiz. Ən sadə sual xronoloji analiz üçün, tarixə görə analiz nə cür olmalıdır? Soruşuruq ki, nə vaxtdandır sizdə bu şikayətlər əmələ gəlibdir? Özü neçə vaxt bu cür hiss edirsiniz? Həmənki dövrdə harada yaşayırdınız? Ailədə neçə nəfər idiniz? İndi neçə nəfərsiniz? Həyatınızda nə cür dəyişiklik olmuşdu? O dövrlərdə həyatınızda nələr baş verirdi? Siz həmənki dövrdəki həyatınızın bir gününü mənə təsvir edə bilərsinizmi? Yəni, biraz çalışıq sərbəst olsun, insan rahat danışsın və o hadisədəki, o dövrdəki həyat tərzini bizə təsvir etsin. Əgər hansısa bir travmatik bir hadisə baş veribsə və faciəvi hadisə baş veribsə, o faciəvi hadisəni bizə belə danışmalıdır. Misal üçün, tez-tez depresiyalı insanlar belə bir ifadələr işlədilər. Yaxınlarından kimisə itirdiyini. Bax, misal üçün, xanım deyir ki, valideynlərini itirdi, dalbadal, sonra da həyat yoldaşını itirdi. Üç nəfər ən yaxın insanları rəhmətə gedibdir. Bəs bundan depresiya düşməzlər. Mən dedim ki, ola bilər, gəlin araşdıraq. Yəni, mən desəydim ki, hə, ya yox, mən axsaqqal mövqeyində olacaqdım da, avtomatik oyundan çıxmalıydım. Amma mən dedim ki, ola bilər, gəlin araşdıraq. Görək bu hadisələr sizə nə cür təsir edib ki, və indi biz nə cür edə bilərik ki, siz həyatınızda davam edə bilərsiniz. Hansı qəlbinizdəki hansı dəyərlərinizə toxunubdur, hansı hissləriniz hal-hazırda da hələ də bərpa oluna bilmirsiniz bu hadisələrdən sonra. Olarmı? Biz bunu araşdırmalıyıq. Araşdırmasaq birlikdə, təəssüf edirəm ki, bunun başqa çıxış yolunu mən görmürəm. Sizə xoşa gəlməyən hadisələrdir. Bugün o mövzuda danışmaq istəyirsinizmi? Deyir, doktor, mən bilirdim o mövzulara gələcək, amma mən bu mövzuda hazır deyirəm danışmağa. Deyirəm, niyə? Mən biraz hazırlaşım, mənəvi hazırlaşım. Ona bu mövzuda danışmaq üçün gələ biraz səbirli olum, biraz fikirlərimi toplayım. Yadıma düşdüsə ağlayacağım. Deyirəm, yaxşı. Növbəti konsultasiya gələndə məhz bu hadisələrdən başladıq danışmağa. Artıq fokus, yəni diqqət yönləndi konkret hadisələrə. Xronoloji analiz sizə imkan verir ki, bir xəritə çəkəsiz, o xəritənin üzərində birinci addım, ikinci addım, üçüncü addım hadisələrin əlaqələrini qura biləsiniz. Keçən dəfə biz səhv eləmirəmsə bir pasiyentlər qəbul eləmişdik və mən demişdim ki, siz çalışın ki, indidən o A4 vərəqində pasiyentin qəbul eləyəndə indi necə qəbul edirsinizsə, indi necə dərk edirsinizsə, o formada yazın. Fərqi yoxdur, siz dünən dərsə qoşulmuşsunuz, yoxsa bir neçə ay bundan qabaq. Ona görə ki, siz bunu icra edərək, sizdə bu vərdiş yaranacaq. Siz bunu eləməlisiniz ki, yazmalısınız ki, sizdə sual yaransın. Siz başlayırsınız şikayətləri yazmağa fikirləşirsiniz ki, ay, nə yazım mən burada? Siz bunu yazmasanız, yazmağa başlamasanız, bu sual yaranmayacaq. Və sizdə o sual yarananda siz ya qrupda yazacaqsınız ki, xanımlar, mənə deyə bilərsiniz, burada nə yazmalıyam? Yəni, vərdiş praktika ilə yaranır. Hər bir insanda olduğu kimi. Dünyanın ən təcrübəli həkimini götürün bugün, ən təcrübəli mütəxəssisini. O da elə başlayıbdır. O da başlayıb yazmağa, amma görür ki, fikrini bilmir nə cür ifadə eləsin. Soruşur ki, bax, şikayətlərdə nə yazdım? Sonra nə yazdım? Və o birisi deyir, mən bunu belə yazdım. Aha, lap yaxşı. Bir dəfə yazır, sonra analiz eləyirik, baxırıq ki, ardıcılıq varmı? Birinci hissə ilə axırıncı hissəsinin arasında məntiqi əlaqə var, yoxsa yoxdur? Sözsüz ki, birinci dəfə çoxsunda söz yığımı kimi olur. Mən özüm birinci dəfə kliniki əsaslanma yazanda, belə də diaqnozun əsaslandırmasını yazanda, Viktor Davidovich baxdı, belə dedi ki, maraqlıdır. Mən də dedim, yəqin doğrudan maraqlıdır. Yazmışam, nəsə maraqlı elə. Burada sizin pasiyentin vəziyyətinə bağlı qısa məzmun lazım idi. Sizsə onun həyatındakı tarixçəni burada yazmışsınız geniş şəkildə. Yəni, nə cür tanış oldular, nə cür boşandılar, nə cür uşaq tək qaldı, xanım nə cür tənha qaldı. Bu tarixçəni yazmışsınız. Doktor, mən sizə demişdim ki, onların tarixçəsini yazın.
Dediniz ki, vacib olan, yalnız vacib olan meyarlara yazın, kriteriyalara yazın. Sizce bunlar çox vacibdir? Deyirəm ki, bəli. Onlara qısa yazın. Flan tarixdə boşanma və o nə cür təsir etdi? Tənha qaldı və onda nə fikir yarandı ki, o fikir önəmlidirsə, onun bugünkü depressiyasına aidəti varsa, o fikri yazın ki, o zaman yaranıbdır. Əgər o fikir o vaxt yaranmıyıbsa, o fikir bugün də onun həyatını idarə edən əsas fikir deyilsə, onun bugünkü öz əhval ruhiyyəsinə, öz həyat tərzinə ən çox təsir edən fikir deyilsə, onu orada yazmağın əhəmiyyəti, yəni göstərmək məntiqli deyil. Biz onu keçdiriz, bunu araşdırıb tapacaq. Dedim, hə, doktor, icazə verin, onu dəqiqləşdirim, sonra bir də yazdım. Yəni, gülməli də görünsə, mən də oturub orada patientin tarixçəsini yazmışdım, hadisələri. Elə bil ki, stenoqramma yazıram. Halbuki sonra bir az da detallı soruşunda başa düşdüm ki, o dediyi hadisələr əsas deyildi onun depresiyasında yaranmağında. Və indi qayıdıram bizim məsələyə. Qohumlarını itirib insan. Okey, hansı tarixlərdə? Yaxud, misal üçün, insan deyir ki, universiteti bitiribdir. Əlaqəsi nədir? Bax, ayrı-ayrı situasiyalardır. Amma ayrı-ayrı situasiyalarda olsa birində bəlbə hadisə var, belə deyir, patiri bliskih, yaxın insanların itkisi var. O hadisələrdə insan emosional reaksiya verir. Və birbaşa dərk edir ki, o hadisədən sonra dəyişildi. Əhval ruhiyyəsi. Əhval ruhiyyəsini o hadisə ilə bağlayır. Mən sizə bəyək dediyim kimi, hadisə ilə bağlamağı o qədər də yaxşı deyil. O deməkdir ki, özündə dəyişəcək bir əlaqə görmür. Yəni, müalicəyə motivasiyası var, amma psixoterapiya motivasiyası yoxdur. Xanımın yoldaşı rəhmətə gedib depresiyada. Deyir ki, yoldaşım rəhmətə gedib, ona görə depresiyadayım da. Burada təcrübə nə var ki? Deyirəm, təcrübə deyil. Sadəcə mən istəyirəm, öyrənim ki, siz əgər müalicə üçün gəlmişsinizsə, müraciət eləmişsinizsə, psixoloq istəyirsinizsə kömək eləsin, siz yəqin ki, nəsə bir əlaqəsini görürsünüz. Deyir ki, bilirəm, o hadisədən sonra olmuşam da, doktor. Depresiyadayım da ondan sonra. Mən deyirəm, icazə verin, onu da mən sizə kömək eləyim ki, o hadisədən sonra sizin həyatınızda nəsə dəyişilibsə, sizin fikirləriniz, düşüncələriniz nə cür dəyişilibdir? Onu biraz təhlil eləyək. Görək, hansılardır sizi indiyə kimi depresiyadan çıxmağa maneçilik törədənlər? Deyir ki, burada elə bir fikir deməyə ehtiyac yoxdur. Mən fikrim bir dənədir. Yoldaşım rəhmət getdi, mən dulam. Burada başqa nə fikir var ki? Və siz də neyəsiniz? Mənə təzədən ərə verəcəksiniz. Belə gülməli bir sual verdi. Mən açığı biraz tərəddüd elədim. Dedim ki, yox təbii ki. Mən sizin həyatınızda nə qərar verəcəyinizi deyə bilmərəm. Və biraz da sərt soruşur. Onda nə edirik o müzakirəni ki? Mən bilirəm də niyə depressiyadayım. Fikir verirsiniz, insan öz hisslərini başa düşmür deyən, öz fikirlərinin, hisslərinin, öz bugünkü əhval ruhiyyəsində nə qədər təsirli olduğunu dərk etmir deyən, onu heç analiz eləmək istəmir. O hadisə ilə bağlayır. Və belə hallarda çətindir. Gərək ona kömək edəsiniz ki, o hadisəni təkrar yaşamağa, o hadisədəki fikirləri, hissləri azad eləsin, açsın, sizlə paylaşsın və orada siz indiyə kimi davam edən fikri tapa bilərsiniz, şansınız var. Amma qaça da bilər. Misal üçün, mənim elə bir pasiyentim var idi, yoldaşın rəhmətə getməsi ilə bağlı. Müzakirə eləyəndə ürəyi sıxıldı təzdən, yəni başladı təzdən o qəmgin fikirləri yaşamağa. Dedi ki, niyə yadıma saldınız təzdən bu hadisələri? Mən sizə deyirəm, mənə kömək edin, siz də mənim ürəyimi ağrıtdınız, köhnə yaramı canlandırdınız təzdən. Və insan şikayətlənərək çıxdı getdi, psixiatra müraciət elədi, antidepresantlar qəbul elədi. Antidepresantlar qəbul edəndən sonra, doğrudan da antidepresantları qəbul edəndə insan passiv roldadır. Bax, bizdə pasiyent aktiv roldadır, konsultasiyada. Dərmanlarla müalicədə pasiyent olur passiv rolda. Yəni, özü işlə eləmir, dərmanı vaxt-vaxtında içir. Və onun həkimi də mənim tanışımda dedi ki, sən pasiyentin gəlmişdi, şikayətlənirdi səndən. Deyirəm, nə şikayətlənir? Deyir ki, onsuz da depresiyadaydım, getdim onun yanına konsultasiya, mənim köhnə yaralarımı yadıma saldı, ürəyim biraz da sıxıldı, biraz da depresiyam dərinləşdi. Deyirəm, hə, elə deyə bilər. Deyirəm, bəs sən nə təyin elədin? Deyirəm, heç nə. Klassik bir dənə bir Pradep yazdım, gündə 2 tabletka. Səhər tezdən 2 dənə Pradep atır, 40 mg. Və tüm günü gəzir. Kefi yaxşı, özünü yaxşı hiss eləyir. Aktivlik yaranıbdır. Deyirəm,
nə qədər davam eləyəcək? Deyir ki, indi ola bilər bir 6 aydan sonra onun tabletkasının sayını azaldım, bir tabletka indirim, gündə bir tabletka səhər tezdən içəcək və bir ilə qədər bunu belə saxlamalıyam. Sonrasa, deyir, dərmanı tərk etsək də belə vərdişi qalacaq da, özünü yaxşı hiss eləmək vərdişi qalacaq, həyat tərzi dəyişdirəcək. Tamamilə doğru buyurur. Ola bilər ki, vərdişi yaransın, özünü yaxşı hiss eləmək. Ola bilər ki, fikirləri dəyişilsin. Baxın, antidepresantlarla müalicədə belə istisna hallar olur. İnsan dərmanlar qəbul edir, əhval ruhiyyəsi biraz yüksəlir, süni şəkildə təbii ki. Keçmiş hadisələrə qarşı həmənki məqamda müzakirə etsə, münasibəti dəyişdirsə, yəni dərman plus psixoterapiya deyək də, o keçmişdəki hadisələrdə münasibəti dəyişilsə, artıq emal elədi də, hesab edin, keçmiş məlumatı emal elədi, dəyişdirdi. Ondan sonra dərmanları tərk edir, insan depressiyadan, yəni heç əsər əlamət qalmır, depressiyadan çıxmış olur, tamamilə sağalmış olur. İnsana soruşursunuz ki, indi nətərdir vəziyyət, deyir ki, əladır. Amma istisna hallardır bu. Həmişə elə deyil. Ona görə ki, əgər misal üçün qadın deyirsə ki, dulan, milyon dənə dərman içsə belə, onun fikri dəyişilmirsə, yəni sərt düşüncələrdir. Özünün həyatdakı mövqeyini və bununla bağlı öz gələcəyini nə cür ehtimal edirsə, bu biraz qəliz fikirlərdir. O düşüncə tərzi dəyişilməsə, dərmanları tərk edəndən sonra yenə də qayıdır eyni vəziyyətə. Ona görə əksər qadınlarda və tək qadınlarda yox, kişilərdə də eyni zamanda özür istəyir, belə diskriminasiya eləmək üçün demədim. Sadəcə doğrudan da həm dərsə gələnlərin arasında, həm pasientlərin arasında niyəsə xanımlar çoxluq təşkil edir. Deməli, antidepresantlar içəndə əsasən də qadınlarda deməli qarmanal problemlər də yaranır. Psixotrop preparatlar az və yaxud çox sayda istər-istəməz xanımların qarmanal sistemi daha sabit bir mexanizmdir, belə sadəcə sabit sistemdir. Və o sabit sistemə bir balaca müdaxilə eləyəndə tarazlıq pozulur. O tarazlıq pozulanda sonra uzun müddət onu endokrinoloq normaya gətirməkdə çətinlik çəkir. Və ona görə də artıq çəki yaranır, yəni sonsuzluq yarana bilər, yəni istisna hallarda, amma olur. Sonra allergiya ola bilər, müxtəlif problemlər yarana bilər, mədə qıcılması ola bilər, qəbizlik yarana bilər, hansılar ki, qida sistemini artıq körüyür. Və bunlar hamısı əlamətlərdir, hamısı şikayətlərdir. Onlar yeni şikayətlərdir. Və başı, insan başı qarışır bədəndəki narazılığa. Hə? Biraz mədə varsa narahatdır. Müalicə qutarandan sonra dərmanı tərk edirsə antidepresantı, onun fəsadları qalır, amma müalicəvi effekti yox olur. Misal üçün, mənim bir tanışım var xanım, o da gənc yaşında deməli, nişanı qaytarmışdı, ondan sonra mübahisə yaranmışdı aralarında. Mübahisədən sonra xanım özünə qapandı, heç hərə getmirdi. Valideynlər dedilər ki, evdə qalıbdı, oturur, indi dava edir ki, hamı ailə qurdu, mənim ailəm gətirmədi, bəxtim gətirmədi və s. belə fikirlərlə yaşayır. Evdə oturur, yer içir, evdə belə iş görmək istəmir, söz deyirsən, acılıyır, elə qız deyildi, amma xasiyyəti tam dəyişdirdi. Və onu antidepresantlar təyin edəndən sonra bir müddət xanım özünü yaxşı aparırdı, belə deyək. Ev ətrafdakılarla daha mehriban idi, artıq ünsiyyət qururdu. Gedirdi, gəlirdi, qohumları görürdü, işləməyə çalışırdı, belə də işə düzəlməmişdi. Hardasa bir ilə yaxın bu preparatları qəbul edəndə çəkisi artırdı günü-gündən. Birinci ən böyük problemlərdən biri iştahı artır və çəkisi artır. Sonra antidepresantları tərk etdilər, artıq çəkisi qaldı, qarmanal problem qaldı. İndi xanım illərdir sonsuzluqdan müalicə almağa çalışır. Üzr istəyirəm, artıq o qarmanal sistemini bərpa eləmək çətindir. Təzdən qarmanal sistemini müalicə eləməlidir. Üzündə tüklər əmələ gəlibdir artıq, artıq girsudizm əlamətidir. Sonra artıq çəki ilə bağlı artıq oynaqları ağrıyır yeriyəndə. Gənc xanımda artıq cizgilərində görürsünüz ki, həyatdan biraz tükənmiş bir bezmiş insan təəssürat yaradır. Onun indi endokrinoloq müalicə eləməlidir birinci. Sonra ondan sonra onun dietoloq onunla məşğul olmalıdır ki, onu bir bazı çəkisini azaltsın. Ondan sonra istər-istəməz psixoterapiyyət yenə də lazım olacaq. Ona görə ki, onun əsas problemi də həll olunmayıbdır. Əsas problemi də həyatındakı hadisədə deyil, öz beynindədir. O düşünür ki, elçisi qaytarılıbsa, deməli, bu insan qüsurlu bir insandır. İndi soruşum, əgər insanın, misal üçün də, burnu yekədir, ya qulağı yekədir, bu
gözə çarpacaq qüsur sayılır da, belə deyirlər ki, insanlar buna irad tuta bilərlər. Görünüşündə bir, xarici görünüşündə qüsur olduğunu insan özü görür. Bu insanın depresiya düşməyə üçün yetərlidir yoxsa yox? Yəni, bütün burnu yekə insanlar depresiya düşür, sadə bir soru. Məncə yox. Məncə yox. Amma kim ki, burnu biraz iri olmağınla o həyatda nəyəsə nail ola bilməyəcəyini düşünürsə, o insan depresiya düşür. Yəni, yenə də öz fikridir. İnsan bunun fərqinə varmalıdır. Ki, biz onu göstərməliyik ki, onun hansısa bir, hətta xarici görünüşündə bir qüsur varsa belə, o qüsur onu bərbəxt eləmir. Onu qüsur hesab etmək bədbəxt edir. Və xanım belə edir, indi nəyiniyim deyir, onu gözəllik kimi qəbul edir, amma gözümə çarpır axı. Deyirəm, gözəllik olmasa da ondan fəxrləmək olar. Siz nə edirsiniz? Siz ondan acı yaşayırsınız. Deyir, adam eybəcərliyi ilə nə cür fəxrləyə bilər? Artıq biraz da şiddətləndirir, özünə qarşı münasibətdir bu. İndi təsəvvürün ki, insan xarici görünüşündə qüsur deyil. Yəni, hamımız da var. Bax, misal üçün, məndə də var biraz burnumda formasında, gözümün formasında, qulağımın formasında. Hətta o gün bir şəkil çəkdirdim, deyirəm ki, hətta çənəmin də bir tərəfi yekədir, bir parap olacaqdır. Yəni, insan istəsə öz bədəndə qüsur tapmağa, hətta başqalarının gözünə görmədiyi incəlikləri götürüb şişirdə bilər öz aləmində və onu böyük bir qüsur kimi, böyük bir faciə kimi qəbul edə bilər və onun əziyyətini çəkəcək sonra. Öz fikirləri də axı. Öz fikirlərini hara qasa bilər. Amma insan ictimai məsələlərlə bağlı olanda onu qüsur kimi qəbul edirsə, hə, Pərvanə xanım nəsə soruşmaq istəyir. Misal üçün, insan evlənib boşanıb, özünə artıq bunu faciə kimi qəbul edirsə, bu ümumiyyətlə gülməlidir, onun özünə heç bir adiyyəti yoxdur axı. Bəli, bəli, özür istəyirəm, Pərvanə xanım nəsə soruşmaq istəyiriz. Yox, mənə aid xüsusiyyətlər saydınız, demək istədim mən. Hə, yox. Kiçik bir şeyi tapıb şişirdən. Heç gözləməzdim sizə. Kənan əlim, amma mən tək özümə qarşı belə deyiləm. Mən özümdən asılı deyil, mən hər kəsdə nəsə görürəm. Yəni, bu xarakterimi tərgizə bilmirəm. Plastik cərrah işləməlisiniz. Hamını pulsuz müalicə edəcəksiniz. Ətrafdakıların belə deyir ki, yəni bizi kompleksə salmada yenə gəldin, bəstidə mamam Gilzad gedəndə irad tuturam, bura belədir, ora belədir. Deyirlər, xvatit da, yaxşı ki, kosmetolog deyilsən, fikirləşərdik, öz və klient yığırsan. O deyir, abreaksiya, nevrotik reaksiya başqa cür. İnsan özünə qarşı nətər tənqidi olursa, və bu artıq xarici görünüşlə bağlı ümumiyyətlə çox xarici görünüş ümumiyyətlə qlobal problemdir. Bu, yəni, reallıqda insanın əhval ruhiyyəsində təsir etməyən bir vahiddir. Amma insanlar bunu özləri diqqətini yönəldirlər deyən, öz əhval ruhiyyəsində təsir edilmək üçün belə deyək, səlahət verirlər xarici görünüşlə. Digər tərəfdən, siz dediniz, məsələ, insan özü özündə əgər qəlbində onu problem hesab edirsə, deməli, başqalarına da bu qüsuru tutmaqla özünə bir bazı təsəlli verir. Özü bunu dərk etsə də, dərk etməsə də. Sadəcə belə deyək, müqayisə edir. Beyni kalkulator kimi daimi hesablayır. Onda daha çoxdur, bunu daha azdır, onda daha çoxdur. Yəni, insan öz beynini belə fikirlərindən doldurur, belə bir məlumatla yığır. Bu məlumat da heç bir faydası yoxdur, onu o məlumatdan azad etməyin yeganə yolu var. Bu problemlərə münasibətini dəyişmək. Ondan sonra insan özü deyəcək ki, ay gözəl. Misal üçün, həmənki insanın hansın ki, xarici görünüşündə qüsur görür, deyəcək, ay gözəl. Yəni, gözəlliyini görə biləcək. İndi ictimai məsələlər deyim. Baxın, bir dənə olar bir sual vermək. Baxın, bu Pərvanə xanımın bu xüsusiyyəti var. Onun tək tam olaraq əksinə olan xarakter necə bir şeydir bəs? Ən çirkin adamda belə bir şarm axtarmaq, yəni onda da üzündə az da olsa nəsə bir gözəllik tutmağa çalışmaq əksi olaraq. Mən bunu qüsur saymazdım. Siz dediniz xüsusiyyəti qüsur saymazdım, əslində qalsa, yəni mental bir problem saymazdım əslində qalsa. Faktiki, psixologlar çox vaxt deyirlər ideallaşdırma, idealizasiya. İnsanı ideallaşdırmaq özünüz üçün təhlükəlidir. Misal üçün, insan ola bilər ki, şəxsi münasibətdə sizə qarşı bir çiçək hədiyyə verir. Siz onu nə qədər ürəyə açıq insandır, nə qədər gözəl insandır və tüm qəlbinizi ona bağışlaya bilərsiniz və qarşılıqlı münasibət elə bir çevrilə bilər ki, insan sizin gözləntilərinizi doğrultmasın və ona görə deyirlər, ideallaşdırma ilə sonra məyuslaşma var. Bəs tanımadığımız insanlara, yalnız tanıdığımız insanları yox, tanımadığımız, yolda qabağımıza çıxan,
heç bizə, yəni ki, prosta rast gəldiyimiz insanlarda belə yüzünə baxanda yüngülvari də, yəni ki, gözəl olmasa belə bir şirinlik, bir nə bilim, şarmaqlama, bu nədir bəs? Sadə deyim, əgər siz ətrafınızı gözəl görə bilirsinizsə, siz gözəl dünyada yaşayırsınız. İstəyir təbiəti gözəl görün, istəyir insanları gözəl görün. Mən misal üçün təbiət qovşağına gedəm, təbiətin gözəlliyini daha rahat görə bilirəm. Amma insanlarla rəftar eləyəndə, insanlarla danışanda, misal üçün şəhərdə avtomobili idarə edənlərə baxanda, hamısının gözəl insan olduğunu heç cür beynimə yerləşdirə bilmirəm. Yol qəzaları yaradılar, təhlükəli şəraitlər yaradılar. O məqamda deyirəm, bu 100% memuna mələ gəlibdi. Özümü güclə cilabdırıram, ona görə görürəm ki, insan özünü adekvat aparmır sükan arxasında. Kənan müəllim, vaxtınızı almaq istəmirəm, amma yəni mən demək istəyirəm ki, məsəl üçün, qüsursuz bəzən elə də gözəl xanım olmur, amma mən görürəm ki, onun hər şeyi yerindədir də, ehtiyac yoxdur bunda nə isə dəyişməyə. Hətta o nələrsə deyəndə mən deyirəm ki, yox, sizdə filan şey belədir, belə izah eləyirəm ki, ona hər şey qaydasındadır. Yəni mən qeyri-real yox, real yanaşıram, real baxıram və o bayaq dediniz ki şeydir, bəlkə özünüzü müqayisə, yəni anamı özümlə müqayisə eləməyəcəm ki, yəni anamla da otururam, başlayıram ki, bunu belə yaş fərqi yoxdur, yəni simetriya problemidir yoxsa nədir, mən evdə də qazetkalar düz durmayanda o mənə narahat eləyir, televizor əyilibsə, yəni bu xəstəliyin adı var. Bu xəstəlik deyil, bu xüsusiyyətdə OKB. O kabaya gəlib çatmayıb dələli. Elə əlamətlər var ki, baxın, bəyək mən dediklərimə biraz əlavə edəcəm istədiyinizi. Deməli, biri var ki, biz müşahidə eləyəndə, insan şikayətləndə və danışanda özü barəsində öz şəxsiyyətinə və xasiyyətinə xas olan düşüncə tərzi, davranış tərzini ifadə eləyir. Biri də var ki, hansısa bir dövrdən sonra, onun hansısa bir situasiyadan sonra bir fikir yaranıbdır. Və ondan sonra o fikirdən sonra da davranışı, emosiyaları dəyişdirdi. Biz deyirik, bu xəstəliyə uyğun əlamətlər, simptomlardır. Bu xəstəliyin əlamətləridir. Qalanları isə onun şəxsiyyətinə məxsusdur. Misal üçün, siz OKB deriz, yaxındır OKB-ya, amma OKB xəstəlikdir. Obsesiv kompulsiv pozulma o xəstəlik sayılır. Problem kimi. Günel xanımın dediyi kimi deyil, mükəmməlçilik bizim dildə necədir? Hər şeyə ideal yanaşma. Perfeksionizm xüsusiyyəti. Bu da xəstəlikdir, yəni. Yox, perfeksionizm xüsusiyyətlərdən biridir. Ona görə deyirəm ki, bu xəstəlik əlamətindən gəlir. Ha, çox adamda var. Bəzi insanlar qanunla işləməyi sevən insanlar, hüquqşünaslar, misal üçün bəzi mühasiblər, onlarda perfeksionizm hətta onun peşəsi tələb eləyir. Ki, hər şeydə ideal dəqiqliyi təyin eləsin və mükəmməlçilik olsun. Yaxşı, indi icazə veririz, qayıdım bir də bizim bəyək dediyimiz məsələyə. Əgər xronoloji analiz yaradırıq, deməli, bizə birinci növbədə lazımdır ki, hal-hazırdakı pasiyentin şikayətlərindən sonra, əgər onun təhlil etməyə marağı yoxdursa, əlaqə görmürsə, o problemi həll etməyə uzun müddətli təşəbbüsü çatmayacaqsa və sabah gedib dərman içəcək, dərman içəndən sonra bir qədər dərman tez təsir edə bilər, bəzi hallarda geç təsir edə, amma əksər hallarda tez təsir edir. Ona görə də o insan dərmanın təsirini hiss eləyəndən sonra artıq çox vaxtı deyəcək ki, nə ehtiyacım var ki, gedim hətta bunu müzakirə eləyim. Belə hallar tez-tez rastlaşa bilərsiniz. Yəni, bu da insanın ixtiyarındadır, seçimindədir. Hamını məcbur etmək olmaz ki, sən get təfəkkürü dəyiş və inkişaf elə. İnsan var ki, 400 manat maaş alır, anadan gəlmə 20 ildir işləyir o maaşla, mağazda satıcı işləyir, onu da hətta şöbə rəhbəri vəzifəsinə təyin eləmək istəyirlər, insan deyir, getmirəm. Niyə? Orada məsuliyyətli işdir. Onun seçimidir. Onu məcbur etmək olmaz ki. Şəxsi seçimidir. Ona görə bu məqamda biz diqqət yetirməliyik ki, insan əgər onu istəyirsə, gəlibsə, artıq cəhd edirsə, biz kömək eləməliyik, yönləndirək həmənki hadisələrə. Deməli, instruktorandan sonra dəyişilibsə, o dövrü başlayırıq analiz eləməyə insan həyatını. Bax, xronoloji anamiz. Əgər deyirsə ki, yaxın insanları itirəndən sonra o hadisələr mənə təsirlədi, o hadisələrdə nələr həyatında dəyişildiyini, o insanlarla münasibətlərini təhlil etməyə başlayırıq. O insanlarla nə cür aslı olduğunu başlayırıq təhlil etməyə. Və o münasibətlərin daxilində onların o əlaqələrini, emosional bağlarını öyrənirik. Misal üçün, bir xanım deyir ki,
Mən uşaqlıqdan heç vaxt özümü gözəl saymırdım. Həyat yoldaşıma rast gəlinə qədər. Həyatımda ilk nəfər idi ki, mənə belə baxırdı ki, elə gözlərlə baxırdı ki, mən beləcə. Elə bilirdim ki, dünyada ən gözəl qadın mənəm. Və heç kəs ömründə mənə belə baxmırdı. Mən özümü gözəl hiss etməyə başladım ondan bir yerdə. Və biz dostlaşdıq və qısa müddətdə biz qərar verdik ki, ailə quraq. Mən günü gündən başladım özümü xoşbəxt hiss etməyə. Ona görə ki, mən bu qədər gözəl olduğumu heç bilmirdim. Və hər gün o məndə yeni xüsusiyyətlər aşkarlayırdı. Bir qadın kimi özümü başladım ondan hiss etməyə. Bir qadın kimi gözəl olduğumu başladım hiss etməyə. Və başqa xanımlarla özümü müqayisə edəndə başqa xanımlar ailədə nə qədər bədbəxt olduqlarını, yoldaşın ona əl qaldırdığını, onu təhqir etdiyini, bir çox şeylər deyəndə mənim üçün bu biraz o qədər qəribə görünürdü ki, nətər axı səni döyə bilər, nətər axı əl qaldıra bilər. Yox, əl qaldıra bilər, bilirəm, ola bilər insandır da, indi hansısa bir mübahisəniz olubdur, mübahisə vaxtı özünü tarazlaşdıra bilməyib, qəflətən nətərsə olubdur, bərk dəyibdi, itələmək istəyib, yaxud belə eləmək istəyib, əlini uzatmağa, amma qərəzli şəkildə dursun, səni var gücünlə şillə vursun, yəni, ya da yumruq vursun, bu vəhşidir, niyə sevən insan vura bilməz, əlin qalxmaz axı, adam öz övladını belə deyir, heç sənəndə belə öz övladına, onu yüngülvari belə vurmaq kimi edir, amma bərk vurmur ki, o uşağı incitməsin. Heç ağlıma gəlmirdi. Və günün birində yoldaşım mənə deyir ki, bilirsən, mən sənə geçdiz bunu deməliyəm, sən məni düzgün başa düş. Mən cavanam, həyatımda səndən başqa qadın olmayıbdır. Mən cavanlığımı yaşamalıyam. Mən də baxıb deyirəm ki, hə, deyirəm, başa düşmədim. Nə demək istəyirsən? Yəni, mən doyunca gəzməmişəm. Kişilər gəzir belə, oyun, biyan, mən də kişiyəm, mən də gəzməliyəm, zat ora bura. Mən də qulaq asıram beləcə, deyir, baxıram. Başa düşmürəm hələ də nə deyəcək. Axırda deyir ki, qaroş, mən ayrılmağa qərar verdim. Deyir, axı, niyə, mən nəyi düz eləmirəm? Nədir məndə düzgün deyil? Nədir mən sənin nə qan eləmirəm? Hanı mənim qüsurum, mənə göstər. Hə, yadıma düşdü, deyir, o uşaqlığım. Gözümün qabağında canlandı hər şey. Birdən fikirləşdim ki, deməli, mən gözəl deyilmişəm. Deməli, mən həqiqətən gözəl deyildim. Deməli, mən yalanın içində yaşayırdım. Bilirsiniz nəcədir? O məqamda həyatım alt üst çevrildi. Mən ani məqamda xoşbəxt yaşadığımız illərin hamısını əvvələr xoşbəxt, gözəl ailə yaşadığımız dövr kimi görürdüm. Elə bil ki, həmənki məqamda mənim beynimdə hamısı çövrüldü. Mən yalan həyatın içində yaşadığımı başladım görməyə, bu cür görməyə başladım ki, o məni aldatdı, məni gözəl olduğuma inandırdı, mən gözəl olmaya olmaya yaşayırdım, amma özümə gözəl kimi özümü aparırdım, hamı da mənə gülürdü. Gözümün qabağında belə bir faciəvi bir ssenari yarandı, adi məqamda. Dedim, sən, o qız məndən gözəldir. Dedi, hansı qız? Yəni, deyir, məni kimə görə tərk edirsən? Dedi, onu kimsə deyibdi? Ona kimsə deyibdi. Nəsə bilirsən, güdümsən məni, avtomatik başa düşdüm ki, həyatında başqa bir qadın var. O dedi ki, yox, mən elə yox, mən sən bilməlisən, biz cavanıq, biz hələlik, belə tələsdik, belə olmamalıdır. Və sevgilisi olduğum dedi. Sonra mən də özümü cilovladım, sakitcədir, oturdum yanında ki, deyirəm ki, yax, əgər qərar vermirsənsə, ən aşağısı bizim neçə ildir bir yerdə yaşamışıq, biz ailə olmuşuq, birbirimizi sevmişik. Sevgimizə sadiqli saxlamaq istəyirəm. İstəmirəm sevgimizi qaralayım. Ona görə gəl dost kimi ayrılaq ayrılandı. Yaxşı da görüm nə qədər gözəl qızdır. Çox gözəldir. Heç olmasa bilməliyəm bunu. Gizlətmə məndən. Danış görüm. O da etmə tənbəli açdı telefonunu, başladı şəkilləri göstərməyə. O qızın məndən nə qədər gözəl olduğunu gördükcə, hər şəkilə çevirdikcə, mənim elə bil ki, bir şillə, bir şillə, bir şillə, bir şillə hər dəfə mənə dəyirdi. Mən də özümü cilovdurdum, saxlayırdım. Amma ondan sonra mən dedim ki, sən qal, mən veşlərimi götürüb gedərəm. Sumkamı nətər doldurdum, piyan kimidir. Sumkamı doldurdum, bir-iki dənə veşlərimi götürdüm. Qalanları dedim ki, qalanları sonra gəlib götürərəm. Evdən çıxdım, qaçdım. Gəldim anam gilə, orada oturdum, deyir, doyunca ağladım. Anam dedi, nə olubdu? Deyir ki, biz ayrılıq. Anası, ay, nə olubdu? Deyirəm ki, sabah danışaram. Halım yoxdur, mən danışmaq istəmirəm heç kəsdən. Odur budur, mən depresiyadan çıxa bilmirəm. Yoldaşım zəng gəlir ki, gəl veşləri götür, bezdirmirsən məni. Mən heç hal tapa bilmirəm ki, o qapıdan içəri keçim. Ondan üzə gəlməyə belə gücüm çatmır. Üstəlik,
Düşünürəm ki, böyük bir yalan içində yaşamışam. Bundan sonra mənim həyatım yoxdur, heç nə yoxdur, mən gözəl deyiləm, kimə lazımam ki, həyatda yalnız ona lazım idim, ondan başqa heç kəsə lazım olmayacağım. Üstəlik, axı, mən onu nə qədər ideallaşdırmışam. Bax, bu fikirlər ki, axı, bu elə ideal adam deyildi. Mən niyə görməmişəm ki, bu ideal adam deyil? Niyə mən düşünürüm ki, o məni sevir? Və başladım, deyir Kənan bəy, başqa şeyləri görməyə. Mən başladım ki, anam mənə dedi ki, bəs yaxşı, evdə nə vaxt çıxacaq? Anam bunu deyəndən sonra onda mənim gözüm açıldı ki, bir dəqiqə, niyə çıxmalıdı ki evdən? Anam dedi ki, qızım, ev bizim evdir, biz alıb vermiş evdə. Siz, yəni, atan aldığı evdə qalardınız da, indi o evdə qalacaq. Onda biraz ayırdım ki, yox, bu ev də bizim də axı. Başladım, başqa adamlar dedikcə, mən başladım ayılmağa ki, oğlan yaraşıqlı oğlandı. Hiss edib ki, mənim komplekslərim var. Mənim hisslərimlə oynayıb. Mənlə ailə qurub ki, şəraiti yansın. Alfonsumuş bu əməlli başdı. Qalq yamaqla etmə nizamiyyətidir. Yəni, təsəvvürün ki, özümü dünyanın ən axırıncı, ən axmaq qadına kimi hiss elədim ki, yəni, aldadılmış, dolandırılmış, istifadə olunmuş, yəni, deyir, bu fikirlər məni tərk etmir. Mən, indi belə deyir, siz nəcür bunu dəyişə bilərsiniz? Yəni, siz təsəvvürlüyündə insan öz beynini artıq doldurubdur bu fikirlərlə. Və bu fikirlərin əksəriyyəti üçün əsası var. Bu yalan deyil. Amma bu fikirlərin əsas, onahtar kəlməsi birisi nədir? Onun kökündə duran mən gözəl deyiləm. Əgər o xanım, o birinci kökündə olan mən gözəl deyiləm fikrini dəyişsəniz, ona gözəlsən deməli ixtiyarınız yoxdur. Desəniz, siz oyunun içindəsiniz. Asla münasibətdir. İnanmayacaq, öz səmmi də olmayacaq. Amma onun özünə qarşı münasibəti dəyişəndən sonra onun həqiqətən gözəl olduğunu və yaxşı eləyə bilsəniz, onun öz xasiyyətinə görə, ən yaxşı xüsusiyyətlərinə görə gözəlliyini göstərə bilsəniz, yəni siz göstərməyin də, burası imkan yaradın, özü görsün. Özgüvən texnikası bunun üçün yarayə bilər. Onun depressiyasının bünövrəsi yenə pozulacaq. O görəcək ki, mərhəmətli, gözəl, yəni həyat tarixçəsini yenə dəyişəcək öz beynində. Mərhəmətli, gözəl qız, həyat yoldaşı, cavan oğlan, ona dəstək göstəribdir, hər şey eləyibdir, o da onun qədrini bilməyibdir, istəmibdir, indi başqa qadın seçibdir, indi gəzməyibdir, oyunca gəzmək istəyir, canısı olsun. Amma öz gələcəyini kabus kimi görməyəcək, qaranlıqda görməyəcək ki, mənim həyatım bundan sonra qaranlıqdır, mənim qüsurum var. Belə bir söz deyirdi ki, siz axı bilirsiniz, deyir doktor. Məsəl üçün, bu ifadə tez-tez eşidirəm, amma bu düşüncədir, bu real deyil. Deyir, doktor axı, boşlamış qadını heç kəs almır. Mən deyirəm ki, mənim bir dostum var xanım, 4 dəfə evlənibdir, 4 dəfə də boşanıbdır. Əgər 4 dəfə evlənibsə, deməli, faktiki boşanmış qadın evlənə bilər də, yəni ki, deyir, indi onun bəxti gətirib də, amma əksəriyyəti elə deyil axı. Əksəriyyətin sənin aidiyyəti var, yəni bunu fikirləri içində mübarizədir. Sözsüz ki, biz onunla mübahisəyə başlasaq, mübahisəyə nəticə gətirməyəcək. Biz çalışmalıyıq ki, kömək eləyə ona nə, mövqəmiz nədir? Sən nə cür düşünürsən? Sən görə bilirsənmi, sənin bu fikirlərin səni depressiyaya salır? Hətta insan görsə ki, bax, bu fikirləri, bu hadisə yox, bu hadisədən sonra özünü bu mövqəyədə görməyi onu depressiyada saxlayır. Artıq siz onun üçün böyük bir təkan vermiş olacaqsınız. Hətta bu ilə onun mübahisə aparmasanız, desəz ki, okey, mənim məqsədim o idi ki, siz görəsiniz ki, sizi depressiyaya salan hansı fikirlərdir. Bununla bağlı gələn dəfə biraz da geniş danışaraq istəsəz. Yaxşı mı? Biraz təhlil eləyəlik. Hə, yaxşı. Hətta siz ondan sonra konsultasiya eləməsəz, o xanım hansı fikirləri onu depressiyaya saldığını görəndən sonra özü o fikirlərə qarşı münasibətini yavaş-yavaş dəyişəcək. Sadəcə bu uzun zaman çəkə bilər. Yəni, psixoterapiya insanda motiv yaradandan sonra onun hal-hazırdakı durumu ilə onun o duruma salan fikirlərin əlaqəsini göstərə bilsəniz, insan artıq elə bilin ki, indiki vəziyyətinlə o vəziyyətdən çıxmaq üçün bir yol çəkmisi olsunuz, bir ip bağlamısınız. İnsan o yolla gedəcək onsuz da. Ona görə ki, yolu görür artıq. Çıxış yolu var. Çıxış yolu özünü dəyişməkdir. Amma bunu eləməsəniz, insan çıxış yolunu görmürsə, ona görə bizim birinci konsultasiyalarımızda maksimum terapevtik alyansa fokuslaşırıq. Hansı simptomla, hansı klinik durumla olmağına asılı olmayaraq və onun oradakı fikirlərini tapmağa çalışırıq. Oradakı fikirlərini, oradakı hisslərini tapandan sonra çalışırıq onları indiki vəziyyətini əlaqələndirək.
Misal üçün bizim bir dərsdə bir xanım bizim tələbələrdən biri dedi ki, məni pasiyent kimi qəbul edin, bizdə də olacaq inşallah növbəti aylarda. Siz özünüz bu qrupada bir-birinizi pasiyent kimi analiz edəcəksiniz. Sözsüz ki, konfidensiallığı saxlamaq şərtindən bu məxfiliyi qorumalıyıq. Amma bu niyə görə lazımdır? Biz qrupa dəvət edirik konsilium kimi pasiyentləri, onların ilkin qəbulunu aparırıq, sonra siz fərdi aparırsınız. İnsanlar hamısı eyni suallar verir. Bütün mərhələrdən hamı bu həyəcandan keçirir. Birinci konsultasiya, mən neyiniyim, başqa neyiniyim? Davam edin müzakirə aparmağa. Davam edin analiz aparmağa. Dərhal texnikalara düşünməyin. Texnika nədir? İnsan hansısa fikrini dəyişmək üçün. Dərman kimi də. Amma hansı fikri tapmamışsınızsa, onu hara atırsınız? Bir dərmanı hamıya təyin eləsəz nə olacaq? 100 nəfərdən birinə təsir eləyəcək. Misal üçün, mən sabaha axşama bir dənə canlı efir planlaşdırmışam Instagramda, o psixolog Kenan səhifəmdə, hansını ki, sırf psixologiya məktəbi ilə bağlı açmışam. Orada eləyəcəm canlı efiri. İndi Zoom-da yox fikirləşdim ki, elə eləyim ki, bir çox adamlar Instagramdan yazırlar ki, müəllim, çoxdan da canlı efir eləmirsiniz, yayda siz onlayn şəkildə bir təlim keçirmişdiniz, texnikaları keçirmişdiniz. Və biz çox gözləyirdik ki, davam olacaq, biz nə oldu, biz niyə gözlədirsiniz? Və identifikasiya texnikasını çox adam bəyənmişdi. Kimlər ki, özlərinə keçirə bilib. İndi mən sizə sadə deyim də, bu identifikasiya texnikası kitablarda yaşardı belə formada deyil. Mən onu sadələşdirmişəm. İnsan öz mənini tərk etmək üçün və bayaq qeyd elədim ki, öz güvənini artırmaq üçün yollardan biridir. Sadəcə bu yol qısa yoldur. Biri var ki, insanla biz müsahibə aparırıq. Mən bu dərslərin birində bunu izah eləmişdim ki, biz soruşuruq ki, yaxşı, bugün, bax, misal üçün, Almanya'da psixanalitik oturubdu, Azərbaycanlı xanım gəlibdi, saatına 345 euro pul verir və psixanalitik deyir ki, xanım, biz bugün yalnız sizin barədə danışacaq. O deyir ki, necə yana deyir ki, yalnız sizin barənizdən. Siz indi bugün zəhmət olmasın, yalnız özünüz haqqında danışın. Psixanalitik çeşir qıraxa, heç nə danışmır da. Arada bir-iki dənə sual verə verməz. Xanım deyir, nə danışın? Deyir, özünüz haqqında danışın. Deyir, niyə? Özünüz haqqında danışmağa söz tapa bilmirsiniz? Deyir, yox. Onu da tələsməyin. Ağlınıza nə gəlsə, özünüzlə bağlı deyin. Amma yalnız özünüzlə bağlı. Ailənizlə bağlı yox. Yoldaşınızla bağlı yox. Həyatınızdakı hadisələrlə bağlı maraqlı deyil. İşinizlə bağlı maraqlı deyil. Yalnız sizin haqqınızda. Xanım birinci deyir ki, yaşım, cinsim, peşəm deyir. Peşəniz maraqlı deyil. Başqa nə danışım deyir. Sizin özünüzlə bağlı danışacağınız yəqin ki, çox fikirlər var. Hansı ağızda gəlsə, yadıda düşsə, paylaşın, danışın. Biraz keçir, deyir ki, həm mən beləyəm, mən eləyəm, təqdəli. Mən gördüm ki, xanım 4 seansdan sonra deyir ki, Kənan bəy, bəs mən özüm barədə danışım dedi. 4 seansda gedirəm yanına. Hər seansda da özüm barədə danışıram. Amma nə danışacağımı bilmirəm bir türlü. O da heç nə demir. Olarmı siz mənə heç olmasa izah eləyəsiniz ki, o nə axtarır, nə gözləyir məndən? Mən dedim, o Almanya'da yaşayır deyən. O heç ara tələsmir. Və 345 euro yox, 50 manata mən sizə daha qısa müddətdə onu izah eləyəcəm. Kömək eləyəcəm. Deməli, sizin ən gözəl xüsusiyyətiniz hansıdır? Bax, indi özünüzlə keçə bilərsiniz də. Sizin, həqiqətən, bax, özünüzün ən gözəl, özünüz bax, insan kimi baxırsınız, hansısa bir insanı. Ən çox xətrini çox istədiyiniz, amma bugün münasibətdə konfliktiniz olmayan bir insan olmalıdır. Şəxsi bağlı əlaqəniz olmamalıdır. Asılı münasibət demirəm. Misal üçün, hansısa bir uşaqda, hansısa bir yeniyetmədə, hansısa bir dostunuzda, ən çox onun sevdiyiniz xüsusiyyəti hansıdır? Nəyə görə o insanı sevirsiniz? Hansı xüsusiyyətinə görə? Sonra fikirləşin ki, bax, o insanın gözünün özünüzə baxın. Özünüzdə o ən gözəl xüsusiyyət hansıdır? Bax, sadə deyəndə, bax, Pərvanə xanımın ən gözəl xüsusiyyəti hansıdır? Günəl xanımın ən gözəl xüsusiyyəti nədir? Hansı xüsusiyyətdir? Sevinç xanımın ən gözəl xüsusiyyəti hansıdır? Bax, hər biriniz... Çox şirin xanımdır. Pərvanə xanım çox gözəl xanımdır. Mən öz güzəlliyimlə bağlı... Gözəlliklə bağlı mən bilirəm ki, bu mövzu bizim incə məqlum mövzularımızdan biridir. Amma istəyirdim ki, onun həqiqətən nəyə görə siz onu çox istəyirsiniz? Sözü düzgün deyir.
öz fikri var. Öz fikri var. Sözün düzünü deyəndi. Sonra ən çox hansı xüsusiyyət qorxusu gəlir? Pərvanə xanım. Təmkinli danışır. Təmkinli danışır. Eyni tonda danışır. Təmkinli danışır. Ülkər xanımın bəs ən gözəl xüsusiyyəti hansıdır? Ən gözəl xüsusiyyəti. Ülkər xanım çox belə. Mən deyim xanım. Şey. Adam yaxşı başlar. Bir sözdən mükəmməl. Qarşındakı insana çatdırır ki, daskanani başa salsın bir hadisəni. Ən xırda detallarına qədər. Ürəkdən bölüşür də. Yəni şəxsi keyfiyyətlərinə keçək. Yəni ki, ən yaxşı indi Ülkər xanıma keçdik də. Ülkər xanımın şəxsi keyfiyyətin hansını siz kənardan müşahidə edərək ən yaxşı xüsusiyyəti kimi, insani xüsusiyyəti kimi, ən nəyə görə onu sevmək olar, belə deyim. Hələ insan dürüstlüyü. Dürüstlü, okey. Pərvanə xanımın hansı xasiyyətinə görə insan kimi sevmək olar? Bu da objektiv oldu ona görə. Ədalətli. Bax, yaxşı sözlər var. Ədalətli. Hə. Gördünüz, siz artıq kənar insana baxanda, onun ən xüsusiyyətlərini deyəndə, ürəyindən ən vacib ona dəyər verdiyiniz xüsusiyyətini görə bilirsiniz. İndi hər kəs özünə baxsın elə gözlə. Özündəki öz xüsusiyyəti baxımından ən gözəl gördüyü xüsusiyyət, özü ən gözəl hesab etdiyi insanlarda vacib hesab etdiyini biz özümüzdə də görürük onu. Yəni belə deyim də, mən özümdə ən çox sevdiyim Kənan müəllim, rahat dinləməyi sevirəm. Qarşımdakı insanı sona qədər dinləməyi sevirəm. Mən sizə sadə deyim də, insanlarda siz ən çox sevdiyiniz xüsusiyyət hansıdırsa, çox vaxtı siz özünüzdə o xüsusiyyət də var. Bax, indi mən sadə dedim də, Pərvanə xanım özü də çox ədalətlidir və ədalətli insanları sevir. Gördünüz? Deməli, siz də eləsiz, eyni. Ona görə biz nə edirik? Uyğunlaşırıq da, dost, dil tapa bilirik. Eləcə də Ülkər xanım çox dürüst biridir. Dürüstlüyü sevir. Ona görə dürüstdür. Dürüstlüyünə görə. Və xarici görünüş qaldı harda? Kənan müəllim, Ülkər xanım mənim nüansları deyəndə sanki özündən danışdı. Bax, burada elə bir ki nöqtə qoyduq dediyinizə. İndi hər biriniz, baxın, artıq birinci mərhələni keçdiniz. Bax, bunu Alman psixanalitiki 4 seans eləyirdi. Sizə deyirdi ki, danışın, danışın, amma heç bir istiqamət vermirdi. İndi keçirin növbəti mərhələyə. İndi özünüz haqqınızda başqa hansı xüsusiyyətləriniz var? Həqiqətən siz bu xüsusiyyətlərə dəyər verirsiniz, deyən, ürəyinizi biraz açın, çəkinməyin. Bunu özünüz üçün bir dənə ağ vərəqdə yaza bilərsiniz. Bax, sadalaya bilərsiniz. Hər biriniz. Və siz görəcəksiniz ki, bax, bu mənəm. Budur mən. Mən buyam. Mənə kimsə Pərvanə xanıma desə ki, siz ədalətli deyilsiniz, o gülümsəyə bilər. Mən ədalətliyəm, əzizim, əksinə. Sən mənim nə cür bir insan olduğumu heç bilmirsən. Amma indi hələ ki, özü bunu qəbul etməyibdir, hələ bunu misal üçün özü hiss etmirsə, ona desələr ki, sən ədalətsizsən, hesablərdən cilovlaya bilməyəcək, stres yaşayacaq. Yəni, onun üçün stres nədir? Ən yüksək dəyər verdiyi öz məninə, özünə, insanlarda ən yüksək dəyər verdiyi xüsusiyyətə ona əksini tutanda. Misal üçün, insan var ki, pul məsələsində çox dəqiq insandır. Qəpiyinə qədər hesabı xoşlayır, dəqiqlikdir. Bir halallıq lazımdır. O adama deyirsən ki, sən yalancısan, mənə pulda atmışsan. O insan, mən 10 qəpik olsa da gətib qaytaracam, ömrünü yadından çıxmaz, sən mənə nətər deyə bilərsən ki, sən mənə aldatmışsan pulda. Mən haram bir qəpik belə yemərəm, mən ömründə bunu boğazımdan keçməz, mən gecə yatmaram pul qazısa. Siz o insanın panikaya salmış olacaqsınız. O insan stres yaşayacaq. Stres nədən ibarətdir? Onun ən yüksək dəyər verdiyi xüsusiyyətə siz irad tutursunuz. Öz məni təsdiq etmək, mən şəxsiyyəti ilə, şəxsi keyfiyyətlərlə, şəxsiyyət deyəndə və budur. Şəxsiyyəti ilə, şəxsi keyfiyyətlərlə insan ətrafını qazanır. Deməli, biz imkan verməliyik ki, siz özünüz haqqında ürəyinizi açarsınız və indi rahat açın ürəyinizi. Öz məninizi buraxın, öz məninizi tanıyın. Həqiqətən ürəyinizdə olan məni,
Hər zaman siz mən deyəndə mən bunu qəbul edirəm, mən bunu qəbul etmirəm, sizin məniniz danışır. Ürəyiniz budur. Şəxsən, mən, şəxsiyyət olaraq sizsiniz. Onu ifadə edin ki, siz özünüzün mən kiməm və mən nə cür insanam onun çərçivəsini dərk edə biləsiniz. Mən bir seansa bunu izah edə bildim. Bir seans keçmədi, daha az vaxt keçdi. Xanım oturdu danışmağa başladı, deyir ki, oy Kənan müəllim, mən nə gözəl insanamış xəbərim yox, vallahi. Mənim ürəyimdə elə arzularım var ki, mənim elə hayallarım var ki, mən həmişə elə bir gün, mən insanlar üçün o qədər böyük şeylər eləmək istəmişəm ki, həmişə ürəyimdən keçib. Mən indi başa düşürəm ki, mən özüm üçün nəsə eləməyi heç əsas hədəf görmürdüm. Mən hətta özüm üçün nəsə nail olmaq istəyəndə, mən həmişə deyirəm ki, bax, buna nail olum, insanlara bunu eləyə bilim. Ay da, mən nə gözəl insanam. Mənim nə qədər ürəyim təmiz imiş. Oturub az qala ağladı. Birisi nəyə görə? Ona görə ki, həmişə əksinə eşidirdi. Amma özü, bunu mən boynuna qoymadım ki. Bir var, siz onun boynuna qoyursunuz ki, sən beləsən. Bu terapiya deyil. Bu psixoterapiya deyil. Amma insana imkan verirsiniz ki, özü öz xüsusiyyətlərini aşkar eləsin, bir-bir öz xüsusiyyətlərini dərk eləsin, analiz eləsin, ifadə etsin. İfadə etdikcə, insan öz qəlbi ilə tarazlaşdırır. Qəlbimdə mən həqiqətən belə olub olmadığımı mən bilirəm. Başqa məndən başqa heç kəs bilmir. Mən psixoterapevti alda bilərəm. Amma özümü yox. Ona görə insan özünü aldatmaq istəmirsə, başlayır öz şəxsiyyəti ilə bağlı fikirlərini ifadə edir. Bu çox vacibdir. Yəni biz egonun həqiqətən, şəxsiyyətinin həqiqətən, ruhunun həqiqətən belə deyə bilərsiniz, nədən ibarət olduğu, hansı mənəvi dəyərlərdən, hansı bu kaleidoskop kimi rəngarənglikdən ibarət olduğunu qismən görə bilir insan o ürəyini açandan sonra. Və ona görə özgüvəni biraz artır. Bax siz hətta bunu isad, mən qısaca izah elədimsə, bu formada belə keçirsəniz, bir müddətdən sonra siz onun təsirini az da olsa hiss edəcəksiniz. Amma identifikasiya texnikası formasında keçirəndə bu biraz daha sürətləndirilir. Niyə görə? Ona görə ki, insan özü ilə bağlı fikirləri var, hansılar ki, həyatı boyu üst-üstə yığılıbdır. Misal üçün, bu texnikanı bu formada, yəni bu insanın bu tərzdə danışanda insan özünün, öz şəxsiyyətini, öz mənliyini dərk etmək üçün İfadə eləyəndə çox vaxtı o bariyeri pozur. Misal üçün, deyir ki, mən uşaqlarını çox sevən qadınam. Deyirəm ki, bu maraqlı deyil. Bu artıq uşaqlarınıza qarşı münasibətdən danışırsınız. Onu sonra müzakirə eləyərik. Bugün sizin haqqınızı danışırıq. Bax, insan deyir ki, mən sevgi dolu biriyəm. Mən sevməyi xoşlayıram. Mən sevgini, qayğını göstərməyi sevirəm. Əsasən də uşaqlara deyirəm, bax, bu sizin barənizdədir. Kim çatdı? İnsana o bariyeri göstərirsiniz ki, mən uşaqlarımı sevirəm deyəndə, uşaqları qarşılığı göstərmirsə, insan stres yaşayır. Amma mən sevgi verməyi sevirəmsə, mən qayğını göstərmək istəyirəmsə, o özünü tanıyandan sonra uşaqlar qarşılığını verməsə belə, o deyəcək ki, uşaqlarım məndən fərqli olaraq, mənim niyyətlə, hansı hisslə elədiyimi hələ dərk eləmirlər. Uşaqlar da böyüyələr, dərk eləyərlər. Ürək sıxılmır. Amma nə vaxt ki, deyir ki, mən uşaqlarıma bunu eləyirəm, insan istərsəməz təfəkküründə uşaqlarının özün arasında emosional ara qoymur, məsafə qoymur, birlik yaradır, bağ yaradır, emosional bağlama mənəvi şəkildə. Reallıqda fiziki bağlama yoxdur təbii ki. Amma psixoloji öz hisslərini öz övladı ilə, öz həyat yoldaşı ilə, öz qohumları ilə, valideynlərdən əlaqəli eləyir. Və onlardan aslı hiss edir özünə. Elə bilin ki, bir cəngavərdir, rıçır. Amma bir əlində qalxan, o bir əlində qalxan, kürəyində qalxan, belində qalxan, qarşısında qalxan, qalxanların sayını çoxaldıb ki, özünü müdafiə eləsin. Axırda o qalxanlar imkan vermir ki, hərəkət eləsin. Ona görə də həyatında hər hansı bir hadisə baş verəndə yerindən tərpənənmir, dəyişiklik eləyə bilmir. Gələ birinci neynəsin? O qalxanları atsın kənara. Mən çox vaxtı Tarkanın mahnısı yadıma düşür. Qır zincirlərini... Bəlkə dəndi oxuya bilmirəm, amma o mahnı ilə paylaşmışdım. Deməli, bu, identifikasiya texnika baxımından bu deməkdir. Bu gecə mahnısı var Tarkanın. Qır zincirlərini bu gecə gəl aşqa, nə bilim, nə olaq, birlikdə olaq. Biz də orada sevgi ilə bağladı daha çox, amma mən bu sevgini mənəvi sevgi ilə daha çox düşünürəm. Ona görə mənəvi sevgi də şəxsiyyətə, insana, özünə qarşı, həyata qarşı sevgi ilə bağlayanda bu mövqeydən baxanda siz görəcəksiniz ki, bu söz, mahnının sözlərini başqa cürdə ifadə etmək olar.
Hətta mən orada bir dənə klip bağlamışdım. Belə şardı, günəş kimi. Zəncirlər onu bağlayıb, o döyüşür zəncirlərin arasında. Onu paylaşmışdım Instagram'da hətta. Deməli, ona görə bu texnikanı təkrar keçirmək istəyirəm ki, kimlər ki konsultasiya gələ bilmirlər, kimlər ki maddi cəhətdən çətin çəkir, onun üçün konsultasiya ümumiyyətlə bahadır, kim ki ümumiyyətlə psixoloqların konsultasiyasına gəlməkdən ehtiyat edir, çəkinir və hətta bir nəfər xanım mənə yazmışdı ki, deyir, mən deyir, neçə vaxtı sizin konsultasiyaya yazılmaq istəyirdim, sadəcə utanırdım sizdən. Mən o insanı tanımıram ha. Deyirəm, məndən niyə utanmalısınız? Deyir ki, mən istəmirdim, siz biləsiniz ki, məndə belə bir problem var. Yəni, insanlar qəribə bir bariyerləri var da. Elə bilirlər ki, mən bildimsə, deməli, onu haradasa görə bilərəm, haradasa irad tuta bilərəm. Bilmirəm, niyə elə düşünürdü, amma axırda qərar verdiyindən sonra, konsultasiya gələndən sonra, elə birinci görüşdən soruşdum ki, dərdiniz nədir? İnsan ürəyini açanda, danışanda ki, mən elə bil ki, öz həyatımı yaşamıram. Həmişə oxumuşam, çalışmışam, yaxşı olum, əlaçı olum, həmişə irəli gedim, birinci olum. Elə bir güya ki, biz salınmayıbdır, amma mən heç vaxt onun həzini almamışam. Elə bil ki, uğur qazansam belə uğurun sevincini yaşayamıram. Mən görürəm, insanlar nəsə uğur qazandı, vav, alqışlar, sevinc, xoşbəxtlər. Mən o xoşbəxtçiliyi duya bilmirəm. Mən elə bil ki, bir mərhələni keçirəm, növbəti mərhələyə keçirəm. Bir mərhələ bitir, obrisi mərhələyə keçirəm. Addım-addım davam edirəm, mübarizəm davam edir. Elə bil ki, öz həyatımı yaşamıram. Elə bil ki, kimisinin həyatında məcburi bir qulluqçu kimi işləyirəm. Elə bil ki, hər kəsə borcum var. Mən başa düşürəm ki, mənim problem özgüvənimlə bağlıdır. Mən özümü tapmaq istəyirəm. Mən özümü dərk etmək istəyirəm. Mən bu sözləri eşidəndə öz təbəssümümü gizlədə bilmədim. Belə dedim mən. Deyir ki, nəsə düz demədim. Deyirəm ki, yox, çox gözəl dediniz. İnanın, mən sevinməyim ondan ibarət deyil. Mən sevinirəm ki, sizin bu probleminizi həllinə yolunu bilirəm. Siz elə aydın şəkildə ifadə etdiniz ki, öz probleminizi. Arzu edirəm ki, mən sizdən bunu keçirə bilərəm. İcazə versəniz, ona başlayaq. Deyir ki, siz elə dediniz ki, elə bil mənə ciddi qəbul eləmədiniz. Mən ciddi deyirəm, mən ürəyim çox sıxır buna görə. Mən özümü hiss etmirəm. Mən özüm həyatını... Mən elə bil ki, bu bədən də mənim bədənim olmadığını kimi düşünürəm. Axı, bu mənə əzab verir. Bu fikirlər mənim beynimdə məni elə bil ki, narahat eləyir. Mən nəyə qadir olduğumu belə təyin edə bilmirəm. Mən nə üçün bu dünyada yaşayıram, onu da bilmirəm. Deyirəm ki, onları hamısını bilən bir şəxs var. Deyir, kimdir? Deyirəm, sizin qəlbinizdə bir varlıq var, bir sir var. Sizin qəlbinizdə damı o. Biz əməliyyat edib onu sizin qəlbinizdən çıxardıb baxmalıyıq ona, ondan tanış olmalıyıq. Və o bütün dünyanın suallarının cavabını bilir. Sizlə aid olanları 100% bilir. Deyir, elə dediniz ki, tanış olmaq istədim dərhal. O nəsə bir hipnoz kimi bir şey dedim. Yox, hipnoz deyil. Və başladıq ondan texnika eləməyə. İndi texnikaya başladığında sözü gülməli ona yanaşırdı. Və yax, nə dedim? Bax, özünü təyin etməklə bağlı. Amma birinci dəfədən o qədər də yaxşı alınmadı, axıra kimi eləyə bilmədi, dayandı. Dedi ki, artıq yoruldum, fikirlərim dağılır, diqqətim yayılır, evdə ustalar işləyir. İkinci dəfə həmənki texnikanı keçirəndə başlayan dedi ki, elə heyfslənirəm ki, keçən dəfə mən axıra kimi texnikanı eləyə bilmədim, diqqətimi yayıldılar. Özüm də cəhd elədim, yenə də alınmadı. Dedim, narahat olmayın. Mən burada, siz burada. Birinci dəfə biz yarısına kimi gəldik. Bu dəfə birinci yarısını tez keçəcəyik, təkrarlayacaq və ikinci yarısına keçəcəyik. Və lazım olsa üçüncü dəfə bir də eləyərik. Üçüncü dəfədən də eləmək olar. Şərt deyir ki, birinci dəfədən hamısını keçəsiniz. Addım addım, siz öyrənirsiniz bu texnikaya. Elədi, axıra kimi çatanda, özünü hiss etməyə başlayanda, mimikası dəyişildi, hissiyyəti dəyişildi, amma bu da hamısı deyil. Deməli, insan özünü dərk etməklə bağlı, özünü bir bədən kimi, cisim kimi qəbul edilənə görə bir çox insanlarda psixosomatik xəstəliklər yaranır. Bir çox insanlarda nevrotik xəstəliklər yaranır. Bir çox insanlarda öz xarici görünüşünlə bağlı diqqəti nəyəsə yönlənir. Türklər deyir, odaqlanır nəyəsə. Fokus, diqqəti nəyəsə fokuslaşır və dismorfofobiya, misal üçün plastik əməliyyat edirlər. Plastik əməliyyat edənlərin əksəriyyətin, yəni 100% dismorfofobiyası var. Amma hansı dərəcələri? Normal sayılan praktiki sağlam deyirlər. Tam sağlam demirlər. Praktiki sağlam. Yəni ki, xəstəliklə sərhədi bir mərhələdədir. Xəstəlik də sayılmır. Amma insan
cərrahla məsləhətləşəndə cərrah deyir ki, mən ehtiyac görmürəm. O deyir ki, mən istəyirəm. Yəni, bu artıq göstəriş deyil. Yəni, bir var tibbi göstəriş, həkimlər yaxşı bilirlər ki, premoy medicinskə pokazani, yəni tibbi göstəriş birbaşa. Yəni, bunun əməliyyat olunmalıdır. Misal üçün, çox xanımlar deyirlər ki, burnunun çəpi əyriydi, ona görə əməliyyat elədim. Deyirəm, bən niyə belə elədin? Çəpini düzəltdirərdim də. Deyir, həkim məsləhət gördü. Yalan danışır. O özünün, amma burun çəpi doğrudan da əyrisi nəfəs ala bilmirsə, həkim deyir ki, bunun əməliyyatını aparmaq lazımdır, bir aparmaq lazımdır və bu birbaşa göstərişdir. Eləcə də digər əməliyyatlarda. Kosmetik əməliyyatların əksəriyyəti birbaşa göstəriş deyil. Misal üçün, insan qabırğalarını çıxardır ki, taliyası formalaşsın. Bunun üçün birbaşa göstəriş var. Hə. Bizim ölkədə bu saat dismorfofoblar, yüngül depressiyada yaşayanlar, və eyni zamanda nevrostenia vəziyyətində yaşayanlar yetərincə çoxdur. Yəni, hətta deyim ki, lap çoxdur. Ona görə də o insanlar o hissləri yaşayırlar, deyən, o hisslərin çıxış yeri harada tapırlar. Bir hissəsi, misal üçün, yüngül depressiya yaşayanda o depressiya yaşamağının özünün xarici görünüşü ilə bağlayır. Yəni, özünün bir çox insanlar, bayaq dediyim kimi, öz qəlbində mən, kökündə mən var. O məni dərk etmədən, mən nəyə qadirəm, mən nəyəm, mən qəlbimdə nə cür insanam. Bax, ona görə bir çox xarici psixanalitiklərdə birinci başlayır insan bu şəxsiyyətin çərçivəsini analizindən. Sonra keçirlər, yəni pasiyent kimi belə konsultasiya prosedurlarında birinci xronoloji analiz apardılar. Amma sonra terapiya birbaşa aktiv terapiya keçəndə birinci bu mənin çərçivəsini təyin edirlər. Niyə görə? Biz o mənlə işləyəcəyik. Əgər o mən hələ yetkin olmayıbsa, yetkinləşməyibsə, buna deyilir infantil ego. Baxın, biraz pis səslənəcək, amma deyəcək infantil. İnfantil o deməkdir ki, infanta sözündən irəli gəlir. İnfanta kiçik qız uşağı deməkdir. Yəni, yeniyetmə dövründə 12 yaşında qız uşağına infanta deyirlər. Hansı ki, cinsiz yetkinin əlamətləri yoxdur. Yəni, ona görə deyilir uşaq. Və uşaq davranışına da infantil davranış deyirlər. Uşaq kimi özünə aparır. Yəni, burada nəyə nəzər tuturlar? Emosiyaları o uşaq davranışına bənziyir. İnfantil reaksiya. Uşaq davranışı deyəndə birinci növbədə nəyi düşünməlisiniz? Öz qərarını özü müstəqil verə bilmir. Öz həyatıyla bağlı qərarları öz öhdəliyinə götürmür. Deməli, qərar verməkdir, öhdəlik götürməkdir. Özündən aslı olduğunu hiss etmir və belə düşünmür və ona görə də idarə eləyə bilmir. Və daha doğrusu ona elə gəlir ki, idarə edə bilinir. Ona görə də başqa insanların tərəfindən idarə olunmağı tərcih edir. Nəticədə özünü həm aslı hiss edir, həm müxtəlif situasiyalarda qurban hiss edir, həm də ki, eyni zamanda sonra onun acısını yaşayır. Ki, bax, mən bədbəxtəm. Ona görə infantil davranış və birinci bu təfəkkürdən o məndən başlayır. O mənə yetkinləşdikcə artıq o öz sərhədlərini təyin edir. Mən dərk olunandan sonra anam nəyi sevir, mən nəyi sevirəm, fərq qoya bilir insan. Anam bunu istəyir, mən isə bunu istəyirəm, deyə bilir. Amma ondan qabaq, misal üçün, bir çox test-test hallarda rast gələn simbiotik münasibətlər. Bizim Nərmin xanım da Psixologiya Elmi Tədqiqat İnstitutunda o günü bir dənə paylaşım elədi. Çox gözəl, belə sambalı, savadlı paylaşım idi. Simbiotik münasibətlərlə bağlı. Deyəsən, hətta seminar da keçəcəm ondan bağlı. Simbiotik münasibətlər mənim imtihanda suallarımdan biri idi. Viktor Davidovich Vit bu suala mənə cavab verəndə dedi ki, velikalepna, mükəmməl. Mən də döndüm, belə baxdım, dedim ki, nə idi mükəmməl? Burada sadə bir şey var da. Sual nədən ibarət idi? Baxın, siz mənim imtihan sualımı deyəcəm. Simbiotik münasibətlərdə insanın egosunun hansı xüsusiyyəti inkişaf etmir? Çox sadə bir sualdır. Simbiotik münasibətdə, yəni ki, 3 yaşına qədər ana və övlad münasibətləri emosional çox bağlı olanda anası tərəfindən həddindən artıq qiperapiok olur, yəni ki, həddindən çox nəzarət olur. Uşağın hər bir istəyi ilə, qərarına bağlı fikir bildirir və təzik edir. Emosional təzik edir ki, ana dediyinə razılaşsın. Ona görə ki, ana düşünür ki, o daha yaxşı bilir və ona görə uşağın həmənki fikirə özü sərbəst gəlməyinə imkan vermir, amma təzik edir ki, onun qərarına razılaşsın. Burada qiperapioka formalaşır. Yəni ki, bir tərəfdən ana qorumaq istəyir və mövqeyi düzgündür. Amma mövqeyi düzgün olmağına baxmayaraq, müdafiə mövqeyi düzgün olmağına baxmayaraq, tətbiqi, mexanizm, mən sizə bayaq dediyim kimi, mən xanıma tərifləsəm ki, siz gözəlsiniz, inanmayacaq.
desem ki siz ədalətlisiniz inanmayacaq. Amma siz özünüz analiz eləyəndən sonra, özünüzdə bu xüsusiyyəti tapandan sonra bunu həm inanırsınız, həm hiss edirsiniz. Bu artıq sizin öz istəyinizdir. Özünüzün buna deyilir dərk etmə. Hətta insight, восприятие, qəbul olunma. Artıq siz bunu bilirsiniz ki elədir. Kimsə sizə bunu sübut eləməyə ehtiyac yoxdur, ona ki sizin barənizdədir məlumat. Kənardan deyənlər sizin daxilinizdəki hissi oyada bilməz, amma siz öz daxilinizdəki hissi oyada bilərsiniz və onu müqayisə edə bilərsiniz. Elədirmi, elə deyilmi? Elədirmi, elə deyilmi? Ona görə buna deyilir identifikasiya. Mən də imtahanda dedim ki, egonun identifikasiya bacarığı. Baxdı, belə deyim, samoidentifikasiya. Deyirəm, yəni mən kiməm sualına daha rahat cavab verə bilir və onunla bağlı qərarlarını verə bilir. Sonra da belirlədim, dedim ki, sual buydu mu? Daha geniş sual olacaq. Dedi, velikalep mətiyyət. Yəni, qısa, konkret, dəqiq. İndi biz də baxın, nəyini edirik? Psixoanalizin bir növrəsini götürsəniz belə, insanın birinci növbədə identifikasiyasını edirik ki, özünün çərçivəsini dərk eləsin, ondan sonra öz çərçivəsi kənarından onun öz problemlərinə münasibəti dəyişsin, qərar versin. Yəni, o hökmüdarı kimdir? İnsanın qəlbi dünyasını. Hələ bilin ki, başqa bir planetdəsiniz. O planetin hökmüdarı kimdir? Bizim daxilimizdəki mən. Bizim daxilimizdəki dünyanın, kainatın hökmüdarı bizim qəlbimizdir. Bizim o hökmüdarımız, qərar verən şuurumuz, ruhumuz, kim nədir deyilsin? Psixanalizdə buna ego deyirlər. Bir çox insanlar buna ruhum deyir, ruhum incidir. Bəziləri qəlbim deyir, qəlbim istəyir, çırpınır, ürəyim. Faktı ki, biz buna ego da deyə bilərik. Deməli, onun dərk etdikcə, psixanalizdə kimi, onun şahələri artır. Artıq qərar verib dəyişə bilər, mövqeyini formalaşdıra bilər. Hətta hansı sahə ilə bağlı ki, heç bir qərarı yox idi, düşünməmişdi daha öncə. Yəni, o sahəsi, egonun o sahəsi, infantil idi. Oranı da inkişaf etdirmək olar. Misal üçün, xanım da 70 yaşına gəlib çatıbdı, amma cinsi həyatla bağlı bilgiləri çox azdı və dünya görüşü də çox zəifdi o mövzuna bağlı və üstəlik çox utancaq olduğuna görə indiyə qədər o mövzuna maraqlanmağa belə utanırdı. Amma 70 yaşdadır. O dünya görüşü artıq sahib olmalıdır. O mövzuna bağlı onun öz dünya görüşü artanda özü başa düşür ki, onun zəif yeri haradır. Özü deyir ki, bilirsiniz, mən sizə səmi deyim, bir mövzu var, mən çox utanıram onu deməyə, amma sizin yanınızda utanmıram, bunu deyə bilərəm. Cinsi münasibət mövzusu məni çox narahat eləyir. Deyirəm, niyə? Elə bil ki, özümü borcda hesab edirəm. Olmaz ki, insan həyatda yaşasın, cinsi münasibət heç vaxt olmasın. Bəyən insan xoşbəxt ola bilməz ki, sevdiyi insanla sadəcə, sevdiyi insan da olmasın. Həyatı sevməklə, həyatı işə özünü həsr etməklə xoşbəxt ola bilməz ki, insan. Deyirəm, ola bilər. Yetər ki, o insan öz istədiyini dərk eləsin. Öz istədiyini dərk eləsin və öz istədiyini yaşasın. Amma öz istədiyin nədirsə, onu dərk eləmirsə, onda insan nə seçim eləsə belə onu qan eləməyəcək, özü daxilən xoşbəxt eləməyəcək özünü. Siz bu mövzu ilə bağlı nə düşünürsünüz? Deyir ki, mən bu mövzudan çox utanıram açığı, mən həmişə bu mövzudan qaçmışam. Hətta kimsə qızlar bu mövzuda danışanda mən qaçmışam oradan ki, hamı deyirdilər ki, utancaq qaçdı. Həqiqətən utanıram bu mövzudan. Sizlə amma deyəsən utanmıram. Sizlə rahat danışa bilirəm. Axı sizə mütəxəssis kimi etibar eləyirəm ona görə. Və biz başladıq bu mövzuda danışmağa. Deməli, uşaqların, dedim, 26 yaşında xanımın uşaqların necə həyata gəldiyi barəsində çox primitiv təfəkkür var idi. Əlaqə barəsində çox həddindən çox primitiv təfəkkür var idi. Həddindən artıq. Hətta bu mövzuda nə kitab oxuyubdu, nə film baxıbdı, nə bir şey. 26 yaşı var. Və bu xanımın əsas dərdlərindən biri nədir? Qohumlar deyir ki, niyə ailə qurmursunuz, niyə qızı ərə vermirsiniz? Bu da deyir ki, istəmirəm, istəyən yoxdur, məcburam mı? Evdə tez-tez müzakirədən biridir. Düzdür, bunun özgüvənində bu da təsir edir. Əsas bu deyildi, amma bu da təsir edirdi. Nətər ailə qura bilər, əgər bu xoşbəxt ailə qura bilər, əgər bu mövzuda ümumiyyətlə anlayışı yoxdur. Yəni, yetkinlik dövründə o xüsusiyyəti inkişaf eləməyibdir. Ona görə insan özünü dərk eləyəndə başa düşəndə ki, o zəif hissəsidir,
O demək deyil ki, o pozğun olacaq. Yox, lazımdır. Ədəbi ədəbiyyat oxumaq, elmi ədəbiyyat oxumaq, biraz dünya görüşünü artırmaq bu sahə ilə bağlı ki, minimum ehtiyacı olan məlumatları bilsin. Misal üçün, mən dini insanları görəndə deyirəm ki, sizin dində cinsi tərbiyə haqqında bir ayrıca hissələr var. Sizin tanışlarınız arasında dini yaxşı bilən, dinin bu mövqeyini sizə izah edə biləcək rəfiqəniz varmı? Məncə onunla bu mövzuda danışsanız yaxşıdır. Mən sizə deyim, açığı yetərincə də yaxşı geniş mövzular var. Mənim dostlarım arasında cavan oğlan var. Deməli, Neymət bəy, Əli, Neymət bəy soyadı yadından çıxdı. Ağali deyəsən, hə? O, İslam dininə bağlı çox savadlıdır, çox geniş biliklərə sahibdir və mən dəvət etmişdim bir dəfə canlı efirdə ki, bax, bizdə cəmiyyətdə insanların cins tərbiyəsini əxlaqlı formada düzgün tərbiyə eləmək lazımdır ki, insanlar arasında bir-birinə qarşı cinsi diskriminasiya bu qədər şiddətli olmasın, cinsi təhqir, alçaltma olmasın. Bu, bizim cəmiyyətdə həddindən çox ifrat dərəcəsindədir. Təhqir etmək bir-birini, yəni bu, normal sayılır. Tanış olmaqın əvəzinə bizdə deyilər sataşmaq. Hətta bunu sataşmaq deyə bilər. Sataşmaq kimi elidir. Ona görə sataşırlar da. Xanım xoşuna gəlirsə, onunla tanış olmaq əvəzinə xanımı təhqir eləyir. Hətta bunun növrəsində başa düşürsünüz ki, ictimai bir problem var. Sonra gördüm ki, yox, bu çox qəliz mövz olacaq. Dedim ki, bununla bağlı yumuşaq yanaşmaq lazımdır. Amma insanın öz şəxsi dünya görüşünü nəzər alaraq, onun ictimai dairəsini nəzər alaraq, yəni onun dostları, tanışları, qohumları, onlar nə cür cəmiyyətdəndirlər? O cəmiyyətə məxsus ona bir balaca köməkli göstərmək lazımdırsa, indi kimdəsə bu cinsi münasibətlə olacaq, kimdəsə iş münasibətlərlə bağlı. Mən tez-tez rast gəlirəm, eyni zamanda insan öz karyerasından bağlı, iş dünyasından bağlı düşüncələri çox sadədir, həddindən artıq sadədir. Düşünür ki, universiteti qutardı, onu şirkətlər dəvət eləyəcək. Bax, soruşuram ki, hansı şirkət, haradan dəvət eləyəcək, evinizə gəlib məktub gətir. Bax, nə cür təsəvvür edirsən? Deyir ki, nə bilim, mən institutda oxuyanda fikirləşirdim, şirkətlər axtarırlar ağıllı tələbələri zadı. Mən yaxşı oxuyurdum, qiymətlərim yüksəkdir. İnstitut qutarandan sonra dekanatda getdim, soruşdum ki, bəs hansı şirkətlərin iş təklifləri buyururlar? Dedi ki, nə dekanatın təklifi? Bəs siz nətər təsəvvür edirsiniz? Mən deyir, belə başa düşürdüm ki, yaxı biz qiymətlər alırıq, gedir rektorata, institutun dekanata. Biz instruktorandan sonra yəqin ki, şirkətlər maraqlanırlar ki, filan fakültədə hansı tələbələr əlaçı olubdur. Bizdən əlaqə saxlayıb, bizi dəvət edirlər, iş təklif edirlər. Belə bir təsəvvürüm var idi. Yəni, təsəvvürün ki, bu insan universiteti oxuyubdur, əlaçı bitiribdir. Hələ iş dünyası barəsində heç bir təsəvvürü yoxdur. Yəni, reallığa heç bir uyğunluğu yoxdur. Yaxud insan soruşuram ki, misal üçün Bakıda yaşayır, deyirəm ki, Kaspian Plaza-da olmuşsan, deyir ki, yox, orada firmalar olur. Deyirəm, neyini yerlərdi? Nə bilim, ora həmişə utanmışam girməyə. Deyirəm, niyə? Orada tərbiyəsizlər var. Yox, Kənan müəllim, mən axı ora buraxmazlar. Deyirəm, niyə? Qapılarında belə turniketlər var, kameralar var, mühafizə var. Buraxmırlar axı kim ora gəlsə. Ora yalnız firma işçilərini qəbul. Deyirəm, firma nədir? Deyirəm, bax, mənim ofisim orada olubdur da. Yəni, insanın hətta adi belə iş münasibətlərlə bağlı dünya görüşü çox zəif olanda, o insan sivi nədir bilmir. Öz sivisini yazsın, öz peşəkar bacarıqlarını inkişaf etdirsin. Psixologiyanı bitiribdi xanım. İşə düzəlmək üçün yazır ki, psixologiyanı bitirmişəm və psixologiya üzrə 5 dənə fəni yazır. Oradasa yazıblar ki, Microsoft Office proqramları üzrə bilik və çap etmə sürəti və s. belə şeylər yazıblar. Əsas funksiyalar ofis menedjer üçün. Xanım intervyuya gəlibdir. Görürlər ki, mədənidir, danışıq nitqi var, danışıq mədəniyyəti var. Hər şeylə yaxşıdır. Amma ofis proqramı, hətta Microsoft Outlook proqramında yazışmanı bacarmır. Excel-də cədvəl qura bilmir. Word-də işləyə bilmir bu adam. Deyir, xanım, sivinizi kim yığıbdır? Deyir ki, rəfiqəm firmada işləyir, o dedi ki, mən sənə kömək edeyim. Deyir, əgər siz hətta Word-də CV yığa bilmirsinizsə, təəssüf edirəm ki, mən sizinlə işləyə bilməyəcəm. Sonra soruşur ki, Azərbaycan dilində qramatik olaraq yazışmanız yaxşıdır. Xan deyir, hə, yaxşıdır. Bir tapşırıq verir bir vərəqdə, deyir ki, bunu zəhmət olmasa oxuyun, sonra nə yadınızda qaldı, onu cümlələrə yazın. Xanım başlayır yazmağa, təsəvvürün ki, Ş hərfinə W hərfi yazır. Tə
təşəkkür sözündə yazır T, T, W. Yəni, ə hərf. Azərbaycan şriftlərindən istifadə eləmir. Özdə ş hərfin əvəzinə W istifadə eləyir. Şirkət rəhbəri belə baxır, deyir, xanım, siz Azərbaycan dilində oxumusuz, deyir, hə. Məktəbdə də, deyir, hə. Universitetdə də, deyir, hə. Özdə psixologiya bitirmiş, deyir, hə. Təəssüf edirəm ki, Azərbaycan dilini siz hələ də öyrənə bilməmişsiniz. Mən bu cür yazışan ofis menedjeri ömrümdə götürə bilmərəm. Bu nədir? Təşəkkür belə yazılır. Ə hərfi hanı? Ş hərfi hanı? W nədir? Azərbaycanda W hərfi var. Deyir, hə, elə yazmaq lazımdır. İcazə verin, səhvlərimi düzəldim. Səhvlərimi düzəldir, yenə də qrammatik səhvləri cümlələrdə çoxdur. Baxır-baxır, deyir ki, yox xanım, üzr istəyirəm. Sizin Azərbaycan dili bildiyiniz o qədər aşağıdır ki, mən sizə heç bir əmri, heç bir mətni tərcümə eləməyə ya da hansısa bir şirkətin yazdığı emaila belə cavab verməyə səlahiyyət verə bilmərəm. Mənə lazımdır ən aşağısı Azərbaycan dilində qrammatik yazışma bacarığı olan. Xanım da ruhdan düşüb oturub ki, mən işə götürmürlər, məni bəyənmədilər. Hamı tanışlıqla işə götürürdürəm. Xanım, sənə irad tutdular, nəyə görə irad tutdular? Bax, bir dənə, peşəkə kariyerlə bağlı. İrad nəyə tutdular? Obyektiv idi bu. Deyir, hə. Amma götürə bilərdi. Sən bu işi bacarmırsan, niyə götürməlidir bu? 400-dən şirkət var orada, hansını sənə götürsün? Bunların üzərində fokuslaşmaq lazımdır, peşəkar bacarıqlarınızı qaldırın. Ondan sonra başlayır düşünmək ki, deməli, baxın, bu ben deyim, infantil təfəkkür var. İnfantil təfəkkür, yəni zəif dünya görüş. Onu inkişaf etdirir. Və biz ona kömək edirik ki, o səhvlərini üzləşdirir, kömək edirik ki, o səhvlərini yavaş-yavaş təkmilləşdirsin. Öz mənini dərk eləyəndən sonra həyatın ayrı-ayrı sahələri üzrə də insan inkişaf edə bilər. Yaxşı, beləklə bizim əsas məqsədimiz olacaq psixoterapevtik prosesdə birinci qəbuldan onun müalicəyə motivini varsa dəqiqləşdirək, müraciətin səbəbini və terapiyada nələr gözlədiyini öyrənək, şikayətlərini öyrənək, bu saat hal-hazırdakı durumunu dəqiqləşdirək, ondan sonra psixoterapiyaya, yəni öz probleminin təhlilinə, həllinə yol açaq, o prosedurda onunla terapevtik alyans yaratmaq üçün onun dilində danışmaq, konfidensiallığı bir də izah etmək. Konfidensiallıq çox vacib şərtdir. Çox vacib şərtdir. Düzdür, siz onun nə hiss etdiyini diqqətlə dinlənsəz, baxsanız, artıq ifadə etsəniz, buna deyə meta sabişeniyə. Yəni, insan nəsə deyirsə, onun dediklərinin hamısının ana xətt, əsas fikir, hansı fikir çatdırmaq istəyir, onu səsləndirirsə belə, hə, görürəm ki, mən başa düşdünüz. Avtomatik siz yaxın olduz ona, qəlbən yaxınlaşdınız və o insan artıq qəlbin daha çox açmağa. Və bu terapevtik alyans kömək edir ki, biz onun həqiqi hadisələrinə, vacib olan hadisələrinə yaxınlaşaq. Və ondan sonra da siz təhlil edirsiniz. Elə hallar olacaq ki, insan özü də keçmişdəki olan hadisələrin heç bir əlaqəsini görə bilməyəcək. Misal üçün, buna deyilər qlubinli metodu, yəni ki, dərin metodlar, dərin analiz metodları. O nə deməkdir? İnsanda birdən-birə başlayıb, Zərniyyə xanım, eşidirəm siz, nəsə sualınız var desəm. Kenan doktor, prosto mövzuya ait bir iki sualım çıkmıştı. Dedim kurtarandan sonra sorulara. Buyurun, buyurun. Birinci, depresiya zamanı trigger point dediniz, o esas məqam. Hemen məqamı tutandan sonra onu necə çevirə bilərik? Elə bayaq izah edirdim ki, bunu bir dəfəyə bir cümlənə demək çətindir. Amma o ana fikir nədirsə, o ana fikri dəyişmək məqsədini daşıyaraq, biz onu özünü taqsırlandırmaqda müxtəlif yanaşmayla haqlı olmadığını göstərmək lazımdır. Misal üçün, əgər hansısa bədbəxt hadisə baş veribsə və insan deyirsə ki, bu hadisədə mən idim günahkar, mən sizə ən sadə texnikalarından biri deyirəm. Orada Mark Sandman bunu bizə danışırdı. Fövqəladə hallarda olanda, post-traumatik stres olanda, misal üçün, bədbəxt hadisə baş verdi və insan özünü günahlandırır ki, mən onu xilas edə bilərdim və s. bu hadisə olmamalıydı. Siz soruşursunuz ki, bu hadisədə siz düzmü başa düşdüm? Bu hadisənin baş verməsində siz özünüzü günahlandırırsınız. Deyir, suçlamıram, mən bilirəm ki, mənim günahkar. Deyirəm, əla, çox sağ olun ki, bunu ifadə etdiniz. Bunu ifadə etməyiniz, deməyiniz önəmlidir. İstəyərəm bir dənə sual verim dəqiqləşdirmə məqsədində. Sizdən başqa bu hadisəyə baş verməsində səbəbkar olan başqa kimlər var?
Başka kimlerin öhdəliyi var bu hadisədə? Deyir, tam başa düşmədim. Deyirsiniz ki, yəni bu hadisənin baş verməsi üçün təsir edən başqa kimdir? Ki, başqa kimin rolu olubdur? Deyir ki, nə bilim, o yanğını yaradan insan. Onda günahı var da yəqin ki. Deyir, bəli, onda günahı var, onda rolu var. Gəl, onda yazaq. Başqa bu bədbəxt hadisə baş verməmək üçün başqa kimin rolu var? Deyir, yanğın söndürənlərin. Onlar özü hirslənirdi ki, onlar heç olmasa belə-belə olsunlar onlar. Heç olmasa biraz tez gəlsəydilər, bu qədər insan həlak olmaz derim ki, bəli, yanğın söndürənlər. Sonra, deyir, ən aşağısı yanğını görən insanlar, məsuliyyətsizlər, heç olmasa kimsə zəng edə bilərdi, birinci növbədə tez zəng edə bilərdilər. Akasca yanğın başlayıbdı, ikinci mərtəbə yanmağa başlayana sonra, okey, müşahidə eləyənlər, digər insanlar. Bəs başqa. Başlayırsınız yazmağa. Dissosiasiya yaradır. Hə, dissosiasiya, yəni bunu bölürük faizlərə sadəcə desək. Drableniya. Bu texnikalardan biri drableniya. Yəni o günahkarlıq hissini bölürsüz hissələrə. Azaldırıq. Azaldırıq. Amma bunu nətər böləndən sonra soruşursunuz ki, indi misal üçün da bu ümumi şəkildə onun bunu etsəydi nə qədər təsir edə bilərdi? Neçə faiz təsir edərdi? Misal üçün, orada deyəndə ki, yanğını yaradan insan deyir ki, 100%. Deyirsiniz ki, amma başqalarında günahı var. O, birisilərə də pay qalmalıdır. Deyir, yox, amma öyle məsələ heç mümkün deyildi bu hadisə olsun. Deyir ki, indi ona görə biz bölüşdürək. Deyir, yaxşı, 80% 10 günahıdır. Yanğın söndürənlər aşağısı 10%-dir. Aşağısı, deyirsiniz, bəli. Polislərin rolu 5% var. 5% var, hə? Deyir, o müşahidə edənlərin 2% də onlara verək, deyirəm, okey verək. Neçə qaldı? Deyir, 3% qaldı. Deyir, məsəl üçün, dəyək yadına deyir, hə. O 3% kim aiddir? Deyir ki, elə ikisi özlərinə aiddir. Görürsən, yanıq yanar, hara girirsən odun içinə? Bəs deyirəm, bir dəqiqə gözlə. Orada sənə nəsə qaldı mı? Deyir, yox, mənim bir faizim var, təbii ki. Mən də görəndə ki, pajar var, biraz tez gələ bilərdim, nəsə eləyə bilərdim ki, onları xilas eləməyə cəhd eləyə bilərdim, heç olmasa. Cəhd eləməklə xilas eləmək şansım var idi mi? Var idi təbii ki. Biraz tez gəlsəydim, çatdıra bilərdim nəsə eləməyə. Mən yanda olmadım. Bu da mənim günahımdır. O şim oldu. Sənin də günahın deməli 1%-dir, eləmi? Hə. Okey, yazdıq 1%. İndi deyin görüm, hansından başlayaq birinci tənqid etməyə? Kimi başlayaq birinci tənqid etməyə? Deyir, qəncdə yanğın yandıranları. Və sonra... Yanğın sonunda pajarniklər, nə qədər gez yadır? Başa düşdüm, söz sonuna sakitdir. Başa düşdüm ki, bu hadisədə günahkarlar tək sən deyilsənmiş, amma sənə də günahın var imiş. Düzün başa düşdüm səni. Sənin fikirlərin önəmlidir, qardaş. Sən belə düşünürsən, deyir, hə, oldu. Bugün bunu yazdıq, bu vərəqi qoyduq burada. Gələn dəfə başlayarıq günahkarlar arasında müzakirə apararıq. Və onu saxlayırsınız gələn dəfə. Post-travmatik stres olanda və əsas əlamətlər təşviş yox. Depresiya olanda bu çox kömək edir. Sadə bir texnikadır. Birinci dəfədən təsir edir ki, insan öz öhdəliyinə olan hissəni başa düşür ki, ondan başqa da burada məsullar var, məsuliyyət daşıyanlar var və onun rolu o qədər böyük deyil əslində qalsa. Hətta yanğın söndürənlərin arasında insan deyir ki, mən eşitmədim səsini, xilas edə bilmədim, sonra bildim ki, orada insan var imiş. Ona görə özümü bağışlaya bilmirəm. Əskərlər arasında deyir, mən görürdüm ki, ona kömək lazımdır. Amma ani məqamda qorxdum, duruxdum, gözlədim, sonra hərəkət elədim. Gözləməsəydim, biraz tez hərəkət eləsəydim, onu xilas edə bilərdim. Və onlar o məqamlarda öz rolunu görürlər deyən, o hadisənin içində baş verən hadisələrdə olanda, öz rolunu gördüyünə görə diqqəti qalır yalnız öz rolunda. Misal üçün, müharibədə iştirak eləyənlərin soruşanda ki, sən nəyə bilərdin? Deyir ki, mən qorxmamalıyım, mən qorxaqam, mən beləyəm, sakit özümə gəl, mən özümü bağışlayayım, mənə görə öldü, zaten saxla, başa düşdü. Gəlin, obyektiv günahkarı axtarırıqsa, gəlin, baxaq görə bu hadisənin baş verməsində başqa kimlər var. Sözsüz ki, birinci növbədə, misal üçün, müharibədə olanlar deyirlər ki, düşman olmasaydı, o mərmini atmasaydılar, o həlak olmazdı ümumiyyətlə. Hə, lap yaxşı. Düşman yazdıq. Başqa kimin? Deyir ki, başqa bizim kəşfiyyatçılar. Deyir, başqa. Mən elə gəlir ki, bizim aramızda satqın var idi. Bizim mövqeyimizi vermişdilər. Mən belə məlumat eşitmişdim. Əgər elə varsa, onların rolu ermənilərdən də çoxdur. Deyirəm ki, okey, onu da yazdım. Sonra o birisi, hamısını yazdıq. Hamısını yazandan sonra soruşursunuz ki, bəs kimin rolu neçə faizdir?
O insan bayaq özünü 100% günahkar sayırdı ki, mən xilas edə bilərdim, mənəm günahkar, mən onun ömrünü xilas edə bilmədim. Avtomatik məntiqi səviyyədə başa düşən kimi ki, onun rolu orada çox güclüdür, o aqressiyanı, qəlbində yığılan o enerjini desək, paylaşır bir istiqamətə. Özünə qalır bir miqdar. Və növbəti konsultasiyada çox vaxtı, əgər artıq o təsirli oldusa, insan deyir ki, doktor, mən getdim və dincəldim, oturdum, fikirləşdim ki, doğrudan mən neçə gündür özümə bağışlaya bilmirdim, gecə gündüz yatmırdım, gözümə qulağıma səs gəlirdi. Amma mən fikirləşəndə ki, mən bu günahkar deyiləm, elə bil ki, üzüm gül deyə biraz. Yox, mən günahkaram təbii ki, mən nəsə eləyə bilərdim, amma tək məndən asılı olmadığını mən elə bir şey hiss elədim, ürəyimdə dəyişildi nəsə. Başa düşürsünüz ki, okey, işlədi. Ondan sonra ikinci mərhələ keçirsiniz ki, deyirsiniz, bax, burada hesab edin ki, misal üçün, ayrı-ayrı günahkarlar da burada, onların arasında diyalog quraq. Oturursunuz, misal üçün, ən başda ən cəsusları, sonra obrisləri və digərləri, deyirsiniz ki, bax, kim kimə nə söz demək istəyir? Siz, misal üçün, burada yanğın söndürənləri deyək də, pajarda olanları. Yanğın söndürən deyir ki, sən niyə görə belə elədin ki, yanğın yarandı? Deyirəm, indi səhmət olmasa, o geştaltdə də var belə bir texnika, geştalt terapiyada istifadə edirlər. Siz, yəni bu texnikaları biz sizə gələcəkdə daha ətraflı, daha detallı. Kənan müəllim, bu türklərdə buna bilişsel yenidən yapılandırma tekniği deyirlər. Mən rastlaşmışdım bundan. Yenidən, bəli, özləşdirmə, yenidən affetmə, yəni faizlərə bölmək, suçlama, sən bu iştirak eləyənlərin bu problemin içində hərənin öhdəsinə nə düşür, siz dediyiniz kimi, axırda sənə nə qaldı, paylaşdırdılar da bu kimin boynuna nə şey düşür, öhdəlik düşür. Türkçə adını bilmirəm, amma sırf depresiyayla bağlı bayaq xanım soruşdursa, yəni bir texnika deyil, yanaşma tərzləri çoxdur. Məntiq eynidir ki, insanın günahkar olmadığını sübut eləmək lazım buna. Bu geştalt terapi oldu da, geştalt oldu da. Yox, bayaq mən dediyim, birinci texnika kognitiv terapiyada, kognitiv davranış terapiyasında ən çox istifadə olunan texnikalardan biridir, bu bayaq o bölgülərə böləndə. Amma ikinci texnika, hansını ki, sonra stullara əyləşdirirsiniz, buna deyilər, dialog subliçnistimi. Yəni, elə bir ki, sizin ayrı-ayrı şəxsiyyətlər var daxilinizdə. Əslində qalsa, bu öz-özünlə danışacaqdır. Yəni, reallıqda o, bütün casuslar deyil. Onlara elə bir ki, hərəsi bir-birinin ünvanına söz atır. Sən belirlədin. Elə bir ki, 10 nəfər oturub kabinetdə danışırlar, bir-birini tənqir edirlər ki, sən niyə belirlədin, günahkar sənsin, sən bunu belirlədin. Və nəticədə insan bütün o tərəfləri, fikirlərini deyib, onların tərəfindən öz fikirlərini ifadə edəndən sonra öz mövqeyinə qayıdanda, öz mövqeyinə başa düşür ki, onun rolu ondan ibarət edir ki, o sadəcə çatdıra bilmədi, ona görə ki, bilmirdi ki, hadisə belə nəticə göstərə bilər, belə nəticə ilə yekunlaşa bilər. Ona görə özünü suçlamaqda faizi azalır və ondan sonra, onunla biraz diyalog aparandan sonra deyirsiniz ki, bəs indi həmən ki, o hadisədə zərər çəkmiş insanlarla sən nə cür diyalog qura bilərsən? Deyir ki, nə bilim, ürəyimdə, qəlbimdə belə deyə bilərəm. Gedə bilərəm, misal üçün, onların dəfn olan yerə baş sağlığı verə bilərəm, ailəsinə baş sağlığı verə bilərəm. Və bu cür hərəkətlər çox vaxtı onun o günahkarlıq hissini də yolub çıxardır. Ona görə fikir verin, Qarabağ müharibəsində iştirak edən bir çox insanlar, hətta qazilər pul aldılar, yəni o mükafat aldı. Bir nəfər mənə dedi ki, 1400 manat pul aldım və deyir, onu bir qəpiyinə qədər mənlə bir yerdə qulluq eləyən şəhid olan dostumun ailəsinə aparıb təhvil verdim bir qəpiyə kimi. Ona görə ki, yəni mən bu pulu özümə saxlaya bilməzdim. Bu həmənki hisslərdən biridir. Bax, fikir verirsiniz, o psixoterapiya keçməsə də, o aparıb o verilən pul mükafatını həlak olmuş dostunun ailəsinə verməklə o son nöqtəni qoymaq istəyir ki, o keçmişdəki hadisələr onu xilas eləsin. Hətta mən sizə bir dəyə sirdim, biz bu Ştaxtağa gedəndə də sürücü ilə danışırdıq yol gedəndə. Sürücü gördüm, biraz pəncərəni açıq qoyur, nəyə deyir ki, mən pəncərə həmişə açıq olmağa, pəncərə açıq olmalıdır bir bağlıca, heç olmasa nəfəs alım, təmiz hava gəlsin, deyir, bağla soyuqdur, belə-belə. Amma danışdıq biraz. Danışdıqca dedik ki, mən Qarabağda döyüşmüşəm. Və başladı hər şeyi deməyə, mən istəyirdim orada diktafonu yazım, başladı danışmağa nə hiss edir. Mən də özümü elə aparam, güya ki, vabşi, ümumiyyətlə, psixoterapevt də deyiləm də. Mən deyirəm, hə, mən də orada hərbində qulluq eləmişəm, tibb məntəqə rəisiyəm, yəni baş leytenant Rəhimov.
özüm xidmət təcrübəm olubdur, amma müharibədə iştirak eləməmişdim. Mən də ona görə keçmiş zabit kimi biraz həkim tibb məntəqə rəisi biraz oradan buradan dindirdim. Ürəyini açdı başladı danışmağa. İnanırım sizə post travmatik stres sindromunun bütün əlamətlərini bir nəfəsə elə aydın şəkildə zahirlədi ki, ani məqamda olur ki, deyir, hərdən fikirləşirəm ki, havalanacağım, başım gicəllənir, dəli oluram əldən. Elementar nəsə səs eşidirəm, mənə elə gəlir ki, bu saat maşını qırağa çəkim, qaçım döyüşə. Yəni, özümü itirirəm də çox-çox, tez-tez olur. Deyir, gecəm, deyir, var bir şey yoxdur. Arada deyir, heç yatmırdım var bir şey. Yatmaq nədir? Mən gözümü yumurdum, elə bildim ki, düşdüm təzdən döyüş yerinə. Özü deyir, ən pis səhnələr düşürdüm. Heç olmasa o döyüş vaxtı deyir, elə səhnələr olmuşdu ki, biz qardaşlıq, dostluq, mahnı oxuyurduq, nəyə yerdik. Hə, qarəşi stul da var. Arzu xanım yazır qarəşi stul. Qarəşi stul geçtartda belə texnika var. Qarəşi stul bunun üçün, depresiyadan çıxartmaq üçün o qədər yaxşı deyil. Əksinə, insan qəzəblənə bilər. Qarəşi stulda insanın özünün davranışı ilə bağlı sorğusal tuturlar çox vaxtı. Qaynar stul deyilər. Otuzdururlar, müxtəlif suallar verirlər və iki tərəfinə onu bölüşdürə bilərlər. Özünü suçlayan tərəf ola bilər, özünü haqq qazandıran tərəf. Bu ikili buğalteriya olanda da işə yarayır. Yəni insan bir tərəfdən deyir, çiftdə sandalya, bəli. Çiftdə sandalya. Türklərdə onlar deyəsən qəribə adlar verirlər. Deməli, əgər insan düşünürsə ki, bir tərəfdən ayrılmalıyam, bir tərəfdən ayrıla bilmərəm, misal üçün cütlük arasında olanda, bir tərəfdən olanda ki, onu geri qaytarmalıyam, bir tərəfdən düşəndə ki, qisas almalıyam. Onu siz görə bilərsiniz. Bax, orada bu texnika kömək edir ki, insan öz daxilində bir razılığa gəlsin. Öz daxili razılığa, ona qane edən razılığa. Misal üçün, oğlan qızla ayrılıblar, bir-birini sevirdilər. Oğlanı gəlir konsultasiya depresiyada. Nə istəyirsən? Dialoqun əvvəlində başlayır demək ki, onu hələ də sevirəm, onu qaytarmaq istəyirəm, istəyirəm qayıtsın, mənim sevgim, mən onsuz yaşayamıram. Biraz danışır-danışır rəyət çılandan sonra axırda deyir ki, ona göstərəcəm, onu qısa salacaq, mən onun boynunu belə eləyəcəm, belə eləyəcəm və çox kinli danışır. Deyirsiniz ki, onda müşahidə etmək lazımdır ki, konsultasiyanın əvvəlində başqa şey deyirdi, başqa motivi var idi, başqa ifadələr idi və konsultasiyanın axırında başqa ifadələr idi, başqa motivləri var idi. Soruşursunuz ki, bax, siz əvvəlcən bunu demişdiniz, indi də bu ifadələri deyirdiniz. Hansı həqiqətdir? İnsan orada çaşqınlıq durur, belə baxır, deyir ki, açığı, mən özüm də hələ təyin edə bilmirəm, qisas mı almaq istəyirəm, yoxsa qaytarmaq istəyirəm. Amma bilirəm ki, qaytarsam əvvəlki kimi olmayacaq. Qayıtsa belə əvvəlki münasibət, mən bağışlaya bilməyəcəm. Mən qayıtsa belə qisas alacam ondan. İstəyirsinizsiniz ki, o qayıtsın, ondan qisas alasınız soruşanda, yəni siz konsultasiyanın əvvəlində və axırında dediklərini birləşdirən kimi, deyir, yo, o buna layiq deyil. Bizdə alınmadı, düzdür. Məndə də günah var, amma yox, qisas almaq üçün qayıtmağını istəmirəm. Niyə? İndi acı məni yaşayıram. Amma qayıtsa, mən ondan qisas alsam, o acı yaşayacaq. Və mən bu elədiyim hərəkətə görə özümü bağışlaya bilməyəcəm. Deyə, mən özü pis hərəkət elədiyimi bilirəm. Belə, yəqin ki, təqribən başa düşdü istiqamətimiz nədir? Mən istədim ki, bir də konsultativ prosesi artıq biraz məlumatlı olan tələbələrə təzdən A-dan Z-yə kimi bir qədər bu strukturlu şəkildə izah edim ki, bizim artıq qaranlıq qalan suallar, yaxud əvvəlki ifadə eləyəndə ola bilər ki, hansısa məntiqlər, hansısa etaplar fərqli başa düşmüşdürsə, bugün onu biraz daha strukturlu başa düşəsiniz, belə görəsiniz. Buna bir də qayıdacaq, bu sonuncu dəfə deyil bunu bu formada izah edirəm. Yəqin ki, bir neçə aydan sonra yenə də konsultativ prosesin prosedurunu müzakirə edəcəyik. Və onda biraz daha geniş, bəlkə də elmi terminlərinə daha çox izah eləyəcəm. Və onda siz yenə də deyəcəksiniz ki, qalsınız, sən demə bu belə imiş. Yəni, hər dəfə insan elə bil ki, nəsə bir balacı bir yeniliyi belə aşkar eləyəndə, yeni mövqeydən görəndə bu prosedur, ilk qəbulun prosedurun məntiqi onun öz beynində, öz təsəvvüründə daha aydın şəkildə öz yerini tutur və sonra da siz onu daha rahat tətbiq edə bilirsiniz. Üstəlik, mən bu yaxınlarda elə proqramın müzakirəsi aparırdıq ki, bəs ümumi psixologiyada, klinik psixologiyada nə cür aparılacaq? Orada bir mənalı elə vurğulayırlar ki, üstünü. Yəni, Sankt-Peterburq məktəbi həmişə elə olubdur. Kliniki mövqeydən deyir ki, Kənan bəy, ilk növbədə birinci qəbulun prosedurun qaydalarını biz istəyirik ki, çox detallı kliniki etaplarından belə izah eləyək ki, onlar çox aydın başa düşsünlər.
Ona görə əgər Azərbaycan dilində ayrıca əlavə vebinarlar olmasa, bu məncə çətin olacaq. Sonra imtahandan keçə bilməzlər. Yəni məntiqi başa düşməyəcəklər. Siz bu işdə gərək öz öhdənizə də biraz xeyli yük götürəsiz. Deyirəm, heç bir problem yoxdur deyirəm. Siz deyirəm, xəbəriniz yoxdur ki, biz eyni şeyi özümüzdə keçirdik orada. Deyirəm, siz sadəcə bilmirsiniz. Yəni siz özünüz görəcəksiniz də. Onlar bilmirlər ki, biz hansı formatda məşq edirik. Biz hansı formatda analiz aparırıq. Biz sizin əlində apardığımız format dünyanın ən güclü psixologiya məktəblərində belə bu formatda aparılmır. İndi sadə deyirəm. Orada nəzəriyyə o qədər çox vaxt sərf olunur ki, insanlar nəzəriyyədə batır və sonra praktikaya gələndə beynində nəzəriyyə fırlanır. Terminlərdən danışırlar.